Değerli konuklar, panel müzakeremiz başlayacak. İlk önce her birinizin biyoloji tebabet klinikasının, Afgan Diagnostika Mərkəzinin ve Azerbaycan Elm ve İnnovasiya Könlər Gənclər Təşkilatının birgə təşkil ettiği genetik testlere müasir yanaşma adlı panel müzakirəsi görmekten şadır ve salam ayırır. İlk olarak Biyoloji Tebabət Klinikasının adından, eyni zamanda İnteraktiv Tebabətdə Elmi Araşdırmalar Mərkəzinin Elmi İşlər Üzrə Direktoru, Beynəlxalq Elmlər Akademiyasının Azərbaycan Bölməsinin Akademik Profesoru Dr. Fikriyə İbrahimiyə verilir. Fikriyə Hanım, buyurun, açıqlayın. Teşekkür ederim. Hoş Bu beynəlxalq akademiya ki var, bu Amerika'da yaranmışdır və onun keçmiş bu Sovet məkanlarında yalnız bir bölgədə, bu səbəbə Azərbaycanda bölmələr vardır. Və o öz sıralarını qəbul etdiyi akademiklər olur, həm akademiyanın akademiki, o da bölmə Azərbaycan olur. Söhbət onda deyil, söhbət ondadır ki, biz Azərbaycanda İnteraktiv Tebabətdə Elmi Araşdırmalar Mərkəzi açmışıq. Bu çok büyük bir göstericidir ülke için. Çünkü dünyada 21. əsrin təbabəti, məhz integratif təbabəti, o yenə dediğim kimi Amerika'da, 20. əsrin sonlarında, Amerika Təhqiqat Sisteminin 28-ci elmi təhqiqat institutu olarak integratif təbabət ve komplementar sağlamlıq adlı deməli, elmi təhqiqat institutu açılmışdır ve dünyada artık bu inşaat edir. Və nə gözəl bir şeylər varsa dünyada, istər şərqin, istər dərbin təbabətində bu gün müasir zamanlı kronik xəstəliklərin diagnostika və müalicəsi üçün doğru düzgün komplek şəkildə istifadəsi, yəni insana maksimum dərəcədə onun xəstəliyinin diagnostika qoyulmasında və müalicəsində kömək etməkdir. Bugün siz çox gözəl bir tədbirdə iştirak edirsiniz. Onu o yüzden söyləyim ki, hər bir ölkənin əgər orada genetik təhqiqatlara ait deməli, laboratoriyalar, mərkəzlər varsa, bu həmin ölkənin, onun səhiyyə sisteminin elitar səviyyədə olduğunu göstəricilərindən biridir. Bax, bugün bu cür balaca bir ölkə üçün Azərbaycan üçün budur təhqiqatın belə bir mərkəzin olması çox önəmli. Və biz burada təbii ki, ən böyük təşəkkürlərimizi bunu Azərbaycandan yaradan, quran, bizim həmyerlimiz və Türkiyədə çalışan hörmətli Profesor Rafiq Bərdəlidir. O zaman bu klinikanın sahibkarı və eyni zamanda İntiqatif Tavavət Klinikasının deməli, İntiqatif Tavavətdə Elmi Araşdırmalar Mərkəzinin təsisçi direktoru İlxan Yaqubla birgə bunu Azərbaycanda neçə illər öncə bundan qabaq qurmuşdum və bu bugün yaşayır, inkişaf edir və bu dediyim kimi sizin təhkiyyəmizin çox gözəl bir göstəricisidir. Məsələn, bax, bu mərkəz, İnci Təqiqatları aparan mərkəz Azərbaycanda olan digər İnci Təqiqatları aparan mərkəzlərdən fərqi var ki, burada bu əvvəla burada təqiqat, burada olan aparatura, burada çalışan mütəxəssislər Türkiyədə yetişmiş çox istedadlı, hər zaman məhlüldür mütəxəssislərdir. Bugün də biz sizin burada rəhbər olan bu araşdırmaları, bu təqiqatları, bu analizlərin aparılmasının başlığından da həminən də tanış olacaqsınız. Mən əsas nəyi demək istəyirəm? Birincisi dediğim kimi, ilgi təqiqatlarının ölkədə olması və ölkənin səhiyyəsinin çox elitar səviyyədə olmasını göstəricisidir. Nədən, nə üçün? Çünki bugün dünya inkişaf eləmiş ölkələrdə genetik səviyyədə olan dəyişikləri araşdırır və bunun hətta çox böyük strateji və siyasi əhəmiyyəti də vardır. Orada iki istiqamətdə buna baxa bilirik. Hər bir deməli, ölkənin vacib strateji məsələsi onun sağlam genofonudur və ümumiyyətlə insanların
xəstəliklere, xəstəliklərin düzgün diagnostik və profilaktik, yəni xəstələnmənin aşağı səviyyədə olmasıdır. Və bugün müasir dünyada deməli, bunları həyata keçirmək üçün genetik tədqiqatlar, genetik analizlər istifadə olunur. Amma bilirik ki, genetik xəstəliyə heç bir yardım edə bilmirik. Bəli, bu gün elmi inkişaf edib, hər bir xəstəliyin genetik pozulmalarını ortalığa qoya bilir. Amma deyək ki, hər ailə nə istəyir? Hər ailə sağlam övlad istəyir. Hər nəsil nə istəyir? Sağlam nəsil istəyir. Hər dövlət nə istəyir? Sağlam genofon istəyir. Və bizim ölkədə yəni bu dövr genetik xəstəliklərə və əgər nəzər alsaq ki, Azərbaycanda oğullarla dediyimiz yüksək səviyyədədir və genetik xəstəliklərin çox sayda olması məhz buna bağlıdır. Bu çoxdur və bunun məhz genetik təyinatları anladıqda öncədən budur, xəstə uşaqların dünyaya gəlməməsinin davamını almaq olar. Bundan başqa digər, yəni bu insanların, yəni millətin səhiyyədə olan ginekoloqları və pediatrlarıdır. Onların öhdəsində çox mühüm bir şeydir, deməli, öhdəlik düşür. Amma bundan başqa da digər xəstəliklər, yəni biz əgər hansısa bir bugün kronik xəstəliklər əsrədir, çox çətin müalicə olunan və biz əgər burada, biz bilirik ki, insanların hər bir xəstəlik, kronik xəstəliyi qazanılmış da ola bilir, yüksək faktorlara, yəni genetik faktorlara da bağlı ola bilir. Və əgər biz öncədən biləriksə ki, bu, bunun genetik genetika səviyyəsində pozulmalar var ya, yaxud bu qazanılmışdırsa, biz taktikamızı dəyişə bilərik, pasiyentə də aydınlıq gələr ki, yəni bu artıq bunun hissiyyətidir. Və ikincisi də bizim gözləntilərimiz fərqli olan pasiyentə başa düşürsə düşünməz ki, bu həkim savadsız həkimdir. Bəli, yəni əhəmiyyət kifayət edən çoxdur. Mən çox şadam ki, bax, Azərbaycanda bugün gənclər çox gözəl, deməli, istiqamətdə çalışırlar, yüksək səviyyədə biliklər əldə edirlər və bugün də, bax, bu dörd gözəl konferansın keçirilməsində Piyanın Tavarət Klinikasının rəhbərliyi, İdari Tavarətində elm araşdırmalar mərkəzinin təhsilçi direktoru, İlxan müəllim, digər işçilər, gənclər, bugünlər ki, mən bugün tanış oldum, çox yaxşı yazıda saxlaya bilmədim onların adlarını, amma bilirəm ki, mən çox sevindim ki, Azərbaycanda belə gənclər var və görüncə konferanslar keçirilir. Yəni, bilin ki, biz çox dünyanın, mən Avropa ölkələrində kifayət qədər 10 ildə olmuşam, yəni 20 səviyyədə keçirilən konferanslarda artıq biz də bu səviyyədə varıq və bu gedir və mən çox qürurluyam və bu konferansın işinə böyük uğurlar arz edirəm və hamınıza işlərimizdə uğurlar və can sağlığı. Təşəkkür edirəm. Çıxış üçün İkiyə xanıma təşəkkürümüzü bildiririk. Hazırda isə çıxış üçün söz veriləcək Azərbaycan Elm və İnnovasiya Könülləri Gənclər Təşkilatının icraçı direktoru Bayram Bayramova. Hörmətli həkimlər, dəyərli rezident tələbələr, sizlər bugün burada Azərbaycan Elm və İnnovasiya Könülləri Gənclər Təşkilatı olaraq görməkdən böyük məmnunluqla və salamlayıram sizləri. Birincisi, burada belə bir maraqlı olması həqiqətən çox böyük qürurdur bizim üçün. Bunu sizə çox təşəkkür edirəm. Gənclər olaraq biz daha çox tələbələrə və tələbə gənclərə üstünlük veririk konferansların keçirilməsində və s. Amma bu günləri bu kimi konferanslarda maraq göstərməniz və bu kimi konferansların keçirilməsində dəstək göstərməniz əsas bir nüans var. O da siz kimlərdən bizə dəstək göstərməyinizdir. Çünki biz gənclər, ümumi gənclərin bir təcrübəsizlik kimi bir qeyri üstünlüyü var. Ki, biz təcrübəsizlik və bizim bu yolda hansı şəkildə necə ilələməyimizi bilmirik. Düzdür, edib, səhv edib, yanılara öyrənə bilərik. Amma sizdə bu təcrübə var ki, yəni, bundan istifadə edib
daha yaxşı nəticə əldə etmək varkən niyə yanılıb öyrənməyə seçək? İnanıram ki, sizlər bizə bu yolda öz dəstəyinizi göstərəcəksiniz bundan sonra da. Buna görə indirək söz demişim bilirəm. AİK barəsində qısa tarixə barəsində danışmaq istəyirəm. Biz ilk dəfə 2020-ci ildə MBC Azərbaycan platforması olaraq fəaliyyətə başlamışdıq. Ki, son platformada biz moleküler biologiya və genetika Azərbaycan olaraq bunu da Türkiyədə esinlənərək eləmişik. Çünki Azərbaycanın moleküler biologiya və genetika bakalav təhsili yoxdur. Düzdür, son illərdə Azərbaycan Tibb Universitetləri və digər universitetlərdə bunun master, yəni magistratura səviyyəsində bu tədris forması asılığını gördük. Amma çox təəssüf ki, bakalav səviyyəsində bu tədris forması yoxdur. İnanıram ki, bundan sonraki illərdə bu olacaq. Biz gənclərin və sizlərin təşəbbüsü ilə bu asılacaq təbii ki. Amma biz MBC Azərbaycanı qurarkən ölkədə moleküler biologiya və genetika sahəsinə maraq az idi və biz bir qrup gənc olaraq niyə də olmasın da yola çıxaraq belə bir platforma yaratdıq. Sonra bu platformaya gənclər qoşuldu və gördük ki, həqiqətən işimiz uğurludur. Və sonrasında bunu Azərbaycan gənclərinin genetika araşdırmaları platforması olaraq irəlilətdik. İşlər həqiqətən böyüdü və bu günlər artıq Azərbaycan ilə beynəlxalq yönləri gənclər təşkilatı olaraq çalışırıq. Çox xoşbəxtdir ki, həm dövlət dəstəyi olaraq, həm də Afkin Genetik Mərkəz olaraq, Biologiya Klinikası olaraq bizə çox dəstəklər göstərdir. Təkcə Biologiya Klinikasının bu kimi konferansı bizə yer verməsi və bizim bu kimi konferans həyat zəkirən keçirilməsində bizə də, bizim dəstəyimizi istəməsi də çox böyük bir rolu bizim üçün. Bunun üçün həm klinikanın rəhbərliyinə, həm Afkin Genetik Diagnostika Mərkəzi rəhbərliyinə öz təşəkkürümü bildirirəm. Ümidvaram bu kimi panel müzakirələr davam edəcək və ölkədə həqiqətən də genetika sahəsində uğurlu addımlar atılacaq. Diqqətiniz üçün çox təşəkkür edirəm. Bayram bəyə çıxışı üçün təşəkkür edirik. Hər birinizin gözlədiyi əsas nüansa gəldik. Panel müzakirə artıq başlayacaq. Müzakirə ilə bağlı qısa məlumatı diqqətinizə çatdırmaq istəyirəm ki, bir daha xatırladım ki, telefonlar səsinizdə olsun. Sual yarandığı təqdirdə sonda moderatorun aracılığı ilə sualın ünvanlanmasını xahiş etməyinizi sizdən xahiş edirəm. Bundan əlavə olaraq isə mən indi keçirəm panel 1-in təqdimatına. Panel 1 genetik testlərlə bağlı olacaq. Moderator və panelistlərimiz genetikçilərdir. Panel 1 moderatoru Afgenç Genetik Diagnostika Mərkəzinin şöbə rəhbəri, genetik mütəxəssis Harvard Universiteti tərəfindən beynəlxalq sertifikatlı, eyni zamanda bir çox prestijli qurumlar tərəfindən sertifikata layiq görülmüş İlahə Mustayeva. Panelistlər, Azərbaycan Tıbb Universiteti Elmi Tədqiqat Mərkəzinin elmi işçisi, PhD namizədi Könül Həziyeva. Səndə Tomasa Könül xanım panelistiyasına yeni davar. Azərbaycan Respublikası Səhiyyə Nazirliyi Talasimiya və Hematologiya Mərkəzinin mütəxəssis həkimi PhD namizəd Ağarıza Arayev. Azərbaycan Respublikası Səhiyyə Nazirliyi Prenatal Mərkəzinin həkim genetiki Həmidə Abbasova. Panelin davamını moderatorunuz İlahə xanım ötürəm. Buyurun İlahə xanım. Təşəkkür edirəm. Öncəliklə birinizi salamlayıram. Belə gözəl bir konferans deyil əslində də bir konferans öncəsi panel deyək. Birlikdə olduğumuz, burada olduğumuz üçün sizə təşəkkür edirəm. Həmkarlarımız öncəliklə öndən yazılmış olan sualları təqdim edəcəm. Birlikdə tartışacağız. Cavablardan sonra tartışdığımız zaman ağzınıza gələn suallar olarsa sahəmizlə bağlı və ya heç panelin əlaqəli də olmaya bilər. Yetim testlərlə bağlı yönləndirə bilərsiniz. Sizlər də xoş gəlmişsiniz. Ağazı Bey, öncəliklə ilk sualım sizə olacaq. Müasir dövrdə bildiyimiz kimi çox sayılı testlər var. İstər biokimiyəvi olsun, istər hematoloji, onkoloji testlər olsun. Artıq illərdir ki, bu testlərin rolu olsun, həm həkimlər, həm də pasiyentlər tərəfindən bilinir. Bəs müasir tibb praktikasında genetik testin əhəmiyyəti nədir? Rolu nədir? Praktik istifadə. Praktikada istifadə olunan genetik testlərin əhəmiyyəti ondan ibarətdir ki, genetik testlər əsasən yəni indikasyon əsasında işlənən testlərdir. O biri laboratoriya
tibbinin sahələrindən onu əsas fərqləndirən amillər ondan ibarətdir ki, test mütləq şəkildə xəstənin və ya pasiyentin indikasyonu əsasında işlənilir. Mütləq şəkildə test öncəsi və test sonrası genetik danışma verilir. Və genetik test predmet olaraq, yəni növündən asılı olaraq həm diagnostik ola bilər, həm prognostik ola bilər. Bəzi sahələrdə istifadə olunan genetik test prognozu xəstəliyin gedişatını, müalicənin seçimini, istiqamətləndirməsini və s. Yönləndirə bilər. Bəzilərində diagnostik ola bilər, həm differensial diagnostikaya kömək göstərə bilər, həm diagnozun qoyulmasına birbaşa xidmət göstərə bilər və s. Bundan başqa genetik testin önəmi ondan ibarətdir ki, bir şəxsə genetik test etdiyiniz zaman nəticə sadəcə onunla əhatəli qalmır. Bütün ailəni, nəsli, soyu, hətta bir şəxs bütün populyasiyanı bilə təmsil edə bilər. Genetik testin gücü ondan ibarətdir. Başqa genetik test doğum öncəsi diagnozu yönləndirə bilir. Həm prenatal, həm preimplantasyon genetik testlər buna birbaşa xidmət edir. Sağlam genofond bayaq çıxışda vurgulandı. Sağlam genofondun birbaşa əsasını genetik testlər təşkil edir. Həm də bu qoruma proqramları ölkəmizdə də artıq yavaş-yavaş icra olunur. Həm SMA üçün, həm talasem, həm deyənlər. Bütün bu qoruma proqramlarının əsasını da genetik testlər təşkil edir. Ailə planlanmasına birbaşa xidmət edir. Bir də genetik testin bir başqa qrupu haqqında da deyim. Bunlar da presimptomatik predispozisyon testlərdir. Presimptomatik testlər simptomlar ortaya çıxmadan genetik testin icrasıdır. Məsələn, ən yaxşı bildiyimiz nümunə Huntington nümunəsini deyə bilərik. Ailədə varsa ya da nəsildə elə bir xəstəlik varsa, 40 yaşın daha sonra ortaya çıxan bir xəstəlik daha erken dönemlerde, yani simptomlar ortaya çıkmadan genetik test koyulub. Ama bu testlerin de xüsusi nüansları var ki, bu neticeleri bildirilirken mütləq multidisipliner yanaşmak lazımdır. Psixolog, psixoterapeut mütləq iştirak etmeli genetik danışmada. Çünkü bir şəxsə 40 yaşında Huntington olacağını önceden demek o kadar asan bir şey değil. Predispozisyon genetik testlərdə isə ən yaxşı nümunəsi xərçəng olaraq deyə bilərik. Burada da birbaşa diagnostik deyil də, amma bir meyilliliyi, bir genetik yükün bildirilməsində bu predispozisyon testlər önəm daşıyır. Bayaq vurguladınız ki, qoruma proqramları var. Ölkəmizdə hal-hazırda uygulamada da sən hansı xəstəliklər daxildir ona? Bildiklərimi deyim sizə, qoruma proqramları 2015-ci ildən bu yana talasemiyanın qoruma proqramı, yəni preventiv proqramı icra olunur. Bildiyim qədər rəsbilən müskülər atrofinin, yəni SMA-nın qoruma proqramı icra olunur, taşıyıcıların və ya xəstələrin ərkən dönəmdə tanınması üçün. Bundan başqa yeni doğanların tarama testi başlayıb. Bu da eyni zamanda 5 xəstəliyə görə bilir yalnız Türkiyə nümunəsindən zaten. O 5 xəstəliyə görə yeni doğanın tarama testləri icra olunur. Başqa da belə. Amma yavaş-yavaş təbii ki praktik olaraq gördüyümüz qədərilə də nadir xəstəliklər artdığı zaman əslində nadir xəstəliklər çoxdur, sıxdır. Amma tək-tək onlar sıx olsa da, populyasiyada geniş yayılmış nadir xəstəliklər zaman içərisində onlara xüsusi yanaşmanı tələb edə bilər. Məsələn, bəlkə də günlərdən bir az keçəndən sonra artıq kistik fibroz və s. bunların hamısı sıx rastlanan nadir xəstəliklər üçün xüsusi yanaşma tələb olunacaq. Çünki nə qədər nadir xəstəlik bir populyasiyada sıx yayıldığı görülürsə, artıq onun yəni molekulyar hücrəsəl tedavi, müalicə metodları hazırlanır və s. Bunlar da yüksək maliyyətli olduğu üçün bu dərman preparatları mütləq şəkildə proqramlar vasitəsilə yəni əhatəyə alınır. Təşəkkür edirəm doğru cavab üçün. İkinci sualım Həmidə xanımadır. Son zamanlarda genetik testləri bəzi testlərlə qarışdırırlar. Bəzən ailə daxili münaqişələr olduğunda atalıq testi, istiqam analizi tələb olunur və ya hamilə olarkən hamiləlik öncəsi
pardon, doğuş öncesi cinsiyetini öğrenmek için genetik test istendirir ve bu zaman genetik testin etik ve hukuk aspektleri nelerdir? Çok doğru buyurmuşsunuz. Son olarak yani cinsiyetle bağlı bir cinsiyet diskriminasiya her zaman olur. Seleksiv abortlar her zaman olur. Ama tipik genetik meselelerin önündeyi nezerinden bir hekim olarak yalnız o hallarda desteklenir ki, yani oğlan uşağının seleksiv abortuna, yani oğlan uşağının cinsinin öğrenilmesi. Eğer elə bir xəstəliklər oğlan uşaqlarında olursa, yani ana xəttinə oğlan uşaqlarına keçən xəstəliklər var. Ölkəmizdə buna misal olan hemofiliya anı beyni insan göstərmək olar. Bugünkü gün Azərbaycanda 4000 hemofiliya AB xəstələri var. Bu oğlan uşaqlarında olur. Analar daşıyıcı olur. Belə analarda doğulan oğlan uşaqların 50% sağlam, 50% xəstə olur, oğlana daşıyıcı ola bilir. Ama qızlar isə 50% daşıyıcı, 50% sağlam ola bilərlər. Yəni bu xəstəlik necə deyim, ağır bir xəstəlikdir. 2005-ci ildən bu yana bu artıq hemofili əleyhinə olan, yəni bu qanalama durduran faktorları dövlət proqramına salınıb, alınır, xəstələr bunu pulsuz əldə edirlər. Çox yaxşı bir şeydir, amma bu çox bahalı bir dərmanlardır. Bunun prenatal diaqnostikasını həyata keçirmək, yəni ana bətnində bu uşaqları selektiv seçmək daha düzgün olardı və bu baxımdan belə xəstələrin cinsiyyətini təyin eləməyə, yəni tibbi genetik məsləhət, yəni hüquq aspektlər yol verir. Niyə görə? Yəni, biz bilirik ki, anadan 50% ehtimalla xəstə uşaq ola bilər və bu prenatal diaqnostika dövlət səviyyəsindən bizim mərkəzimizdə, prenatal mərkəzdə həyata keçirilir. Yəni, dövlət xəstəxanalarından, icbari tibbi sığortanın səviyyəsində və anadan 16-20 həftə arasında, məsələn, maya götürülür, döyanı mayı, burada oğlan uşağının xəstə, yəni tək bu tarzı hemofiliya dedik, yəni X-la bağlı metabolik fermentasiyalar var, olan hamısını müəyyən etmək olur. Yəni bu hallarda biz cinsiyyəti, genetikçilər olaraq cinsiyyətin seçilməsinə, cinsiyyətin əvvəldən bilməsinə tibbi aspektlər cəhətlə tərəfindən yol verir. Amma digər hallarda, yəni valideyn əgər onu, məsəl üçün, öz keyfindən istəyirsə, yəni onun üçün nifdə müraciət edirlər, yəni nifdə hətta deyirlər ki, bizə o biri xromosomların cavabı lazımdır, biz ancaq cinsiyyət xromosomlarını bilmək istəyirik. Yəni biz belə hallarda, yəni bu tibbi genetik məsələlərin çərçivəsindən sığmır. Yəni bu valideyn bunu öz istəyindən edir. Amma qalan digər hallarda tibbi genetik məsələlərin çərçivəsindən buna yol verilir. Yəni cinsiyyəti valideynə bildirmək. Təşəkkür edirəm cavabınız üçün. Biraz daha dərin edəcək, testlərə keçəcək. Könül xanım adı sualım. MIPT vs. CES, yəni klinik ekzom, whole ekzom sekanslama və whole genomu da əlavə eləmək istəyirəm. Bunlar nədir, hansı məqsədlə istifadə olunur və aralarındakı fərq nədir? Yəni hansı testi hansı zaman istəmək daha məntiqlidir, daha məqsəd olunur? Öncəliklə, hər kəs salamlayıram, biraz həyəcanlıyam. Bəzi kəndlər Türkçə istifadə edirəm, bundan dolayı biraz öncədən sizə hər kəsə üzr diləyirəm. Yəni bildiyimiz qədərilə, hani, bilinən mutasyonlar, variasyonlar, dəyişikliklərdir, genetik dəyişikliklərdir və bilinməyənlər var. Buna baxıldığında, bu aspektdən dəyərləndirildiyində genetik analiz seçimi ona görə dəyərləndirilməlidir. Yəni, dediyimiz kimi, ilk öncə NIPT barədə danışaq. Non-invasiv yöntəmlər daxildir bu yöntəm. Prenatal tanıda son 10 ildə, hətta Azərbaycana son 5 ildə daxil olan non-invasiv yöntəmdir. Bu yöntəm hamiləliyin 9-cu həftəsindən etibarən artıq pasiyentdən örnək alınması ilə gerçəkləşdirilə bilər. Bu yöntəmin bir üstünlüyü odur ki, yəni ilk öncə erkən, yəni öncədən, yəni daha erkəndən bir bilgi almaq üçün, eyni zamanda da hamiləliyə hər hansı bir müdaxilə etmədən, yəni fetusa və ya embriona müdaxilə etmədən ananın qanından alınan örnəklə gerçəkləşdirilir. Qan alındıqdan sonra isə yenə bildiyimiz, bilməmiz gərəkən ilkin aşamada genetik dəyişikliklərin saptanması üçün bunlardan işte bildiyimiz 5 Down sindromudur, Edwards sindromudur, Watau, yəni cinsiyyət anomalileri olabilir, burada cinsiyyət bozukluqları varsa bunların saptanması üçün gerçəkləşdirən bir yöntəmdir.
Kısıtlamalarımız var. İlla ki her bir testin kısıtlaması olduğu gibi anonimizif yöntem olan NIPT'in de, böyle Türkçesi söylüyorum, NIPT'in de buraya kısıtlaması var. Ama tekrarlayan şüphelerde falan yani artık biz hanımlar da psikolojik olarak çökürler, tekrarlayan şüpheler gerçekleşir. Yani belirli bir diğer testlere geçmeden eğer çadaladığım sindromlarla bağlı herhangi bir hastalık veya yani uşağında bir değişiklik varsa bunu önceden de belli edip ve bu uşağın yani hamlenin dayandırılması sualı verilebilir pasiyente. Artık onun da seçimine göre ve icazə verilen kanun çerçevesinde hamleliği sonlandırılma gerçekleşebilir. Yani burada nörotip terapileri de olabilir. Aynı zamanda yani bu da diğer çalışmalar arasında hem frajiliksin de saptanılması gerçekleşebilir. Arzu ve elde vurguladığı kimi kistifibroz bizim Türkiye'de çok yaygın şekilde olarak araştırılan bir hastalıktı ve belki bacı veya kardeşimde varsa artık doğan uşakta da olasılığı var. Onun dolayı da bu değişikliği saptanması için ve amaçlı doğacak olan körlüğe bir şekilde önceden bir terapi yönlendirmesi için gerçekten test edelim. Kısıtlaması ise dediğiniz gibi yine %99 oranında bize bir doğum cevap verir. Yani %1 oranında yanılma payı var ama eğer ki herhangi bir sıkıntı yaşanmazsa ve yaşandığı halde yine ilerleyen haftalarda bu testin sonucunu pozitif olduğu durumunda diğer prenatal tanı testleriyle tasdikleme ilerleyebiliriz. Burada şimdi bilinen genetik hastalıklar var, bir de bilinmeyenler var. Bilinmeyenlerde egzon bazında araştırması gerekir. Bunun için de yani bilinmeyen bir genin araştırması için tek tek sekans analizi olsun, ya fragman analizi olsun veya diğer analiz yöntemleri olsun. Şimdi hamısı burada saymayayım, uzun olacak. Ondan dolayı bir de direkt aileni bu egzon sekansa yönlendirir ki eğer herhangi bir hastalık şüphe durumu varsa değerlendirilsin. CES ise irsi hastalıklarla ilgili olan bir analiz yöntemidir. Yine aynı şekilde sekanslama gerçekleştirilir. Yani irsi bir hastalık varsa ona doğru veya genetik bir tonlaştırma gerçekleşecekse aileni yönlendirmek olar bu analiz yöntemine. Diğer ne demiştiniz bir de? Hulgenom. Hulgenom daha çok birisi araştırma bazlı daha çok gelir. Bir de bu üç sonuç saydığım daha çok ailenin isteğiyle gerçekleşen ve yine klinisyen hekimin, klinisyen genetikçinin yönlendirmesi de olabilir. Ama bu hulgenomda bir irsiyetli məlumat. Yani bütün hulgenomun... Ne zaman gelirler adeten? Hulgenoma aslında hayatım boyunca müracaat edebilirsiniz. Yani bir körpe yani ana bətnindən itibaren eğer sonuna kadar en azı bir diğer yaşlılıkla bağlı olabilen genetik hastalıklar olabilir. Buna nörodegeneratif deyilir, Türk açıncası hastalıklar olabilir, psikiyatrik hastalıklar olabilir, aynı şekilde şizofren olsun ve diğerleri. Bu hastalıkların da araştırmasına bile yani müracaat edilebilir ki eğer ki bir yatkınlık varsa veya o hastalıklar bilinen genler araştırılırsa ve herhangi bir şekilde o genlerle bağlı məlumat elde edilebilir, yani herhangi bir değişiklik saptanılırsa, genetik değişikliği o zaman ve klinik tablo gösterirse diğer bilinmeyen genler üzerinde araştırılması için bu bilinen yönlere gönderilebilir. Mesela bir aile var, yakınlaşım testi, konsultasyona. Qohum evliliği de var ortada ve iki uşaqda kompleks karışık fenotipli uşaq ölümü veya hastalık var. Hı-hı. Bu testlerin, çünkü testlerin sayı çoxdur. Adetən həkimlere de biraz qaranlıq kalır ki, mən hansını seçməliyəm, hansını həm üçün daha məntiqlidir. Maliyyət olarak hansını seçmək de olmur. Yani en düzgün opsiyon ne olar? Hamilelik var. Hamilelik planlayır, həm de uşaqların diagnozu koymak istedir. Uşaqlar yaşayır. Hər çox yaşayır veya rəhmətə gedir. Ama iki uşaqda da fenotip karışık bir şekilde de diagnoz koyulabilir. Bənzər əlamətlərdir. Diagnoz koyulur. Yani bir kere
prenatifə görə fərqli ola bilər, amma xəstəlik durumu var mı yox, onu araşdırmaq lazımdır dediyiniz kimi. Xəstə ailə yaxınlaşdığında ailənin soy ağacı çizdir öncə deyəlim. Yəni daha öncəki nəsillərdə bilinən və ya bilinməyən. İndi bəzən ailələr indi Azərbaycana yeni gəlib, belə deyək də, genetik analizlərin gerçəkləşməsi, sağ olsun, özəl klinikalarda, yəni dövlət tərəfindən də artıq bu alandan çox düşülübdür üstünə. Ona dolayı da insanlar da artıq yavaş-yavaş bizlərin, tələbələrin, yeni konfrasların və ya bir şəkildə toplumun bilgiləndirmək lazımdır. Bu bizim borcumuz deyə düşünürəm. Çünki şəhərdə belə bəzən bu bilgilər əksik olduğunu düşünün. Bir də bölgələrə baxsaq, bir şəkildə orada da təbii ki, fenotipik olaraq yəni insanlar bilmirlər, yenidən uşaq dünyaya gətirirlər və sonuç olur ki, uşaqlar bir xəstəlik daşıyırsınlar və ya xəstədirlər. Bundan dolayı da yəni ailə gəldiyində, yəni dediyim kimi, nəsillərin məlumatı alınmalıdır ki, biraz daha spektrimizi daraldaq ki, bir şeyi əldə etməyə çalışaq. Daha sonra yenə əgər yenə deyim, bilinməyən bir yəni gələcəkçiyə bağlı yenə bir o yəni bilə də bilər, bilməyə də bilər, amma bilinən bir xəstəlik varsa, bəlirli bir panellər var, gen panelləri var xəstəliklər üzrə. Yəni bəlirlisində 5 gendən ibarət, 10 gendən ibarət. Yəni hər xəstəliyin artıq araşdırma o qədər yüksəlib ki, genetik alanda. Yəni hər xəstəliyin demək olar ki, artıq daha çox saptanılan genetik dəyişikliklərə bağlı genləri var. Ondan dolayı da ən azından mənim gördüyüm qədər ilə xəstələrin çoxsunun panel genləri oluşdurulmuşdur. Xəstə gəldiyində artıq məsələn deyək ki, direkt, məsələn bir nötrojen fasılıq deyək, gəlin Alzheimer paneli var, işte bilinən genlər var, çox saptanılan dəyişiklər o genlərdədir. Birinci xəstəliyi məsələn və ya işte qohumlarına, pasiyentin o panelindən bağlı araşdırması gerçəkləşməlidir. Əgər hər hansı bir dəyişiklik saptanılmasa, artıq dediyimiz kimi və isə ya da yenə irsi xəstəlik olsa yüksəkdirsə, cəsə yönləndirilə bilər. Təşəkkür edirəm. Əlavə əslində elə belə maraqlı olur panellər. Yadımdan çıxmamış deyim. Ümumiyyətlə, genetik testlərin istənməsi hər zaman yəni genetikçilər özü üçün rahatdır, amma qarşı sahələr üçün həmişə qarışıq müzakirə mövzusu olur. Məsələn, hamı bez istəyir, hamı cez istəyir, hamı evə istəyir, hamı ən yaxşısını istəməyə çalışır. Amma əslində, hər bir testin özünün gətirdiyi limitasiyonlar var. Yəni, ümumiyyətlə, bir laboratoriyada, yəni bir mərkəzdə bütün analiz metodları ola bilər, amma hər zaman ən yüksəyin istifadəsi, yəni hamı ves olsun, hamı ces olsun, o suallar nəzərən demək istəyirəm ki, hansı nə zaman istənsə daha yaxşı olar. Məsələn, NIPT-dən söhbət düşmüşkən, ümumiyyətlə, NIPT non-invaziv prenatal tanı olaraq keçsə də əslində tarama testi, screening testidir. Heç bir zaman hələ ki, ümumiyyətlə, bəlkə də heç bir zaman genetik diagnoz testi yerinə keçməyəcək. Əgər bir hamilənin ikili tarama testində risk varsa, artıq NIPT-yə getməsinin çox da bir məntiqi açıqlaması yoxdur. Yəni, ikili tarama testində risk varsa, dilək artıq invaziv girişimə yönləndirilməlidir. Yəni, ona təkrar bir də NIPT-i elətdirmək və zamanı uzatmaq çox da algoritmik deyil. Amma ikili tarama testini qaçırdıqsa və ya ikili tarama testində riski azdırsa, amma hər hansı bir patoloji ultrason bulğusu var ya da özünü qarantiyə almaq istəyirsə, o zaman yönləndirilə bilər. Amma Türkiyə gerçəyində də belədir ki, NIPT testi Avropanın çıxmaq şərti ilə hələ də böyük ölkələrdə, məsələn Türkiyə və digərlərində də dövlət kapsamına alınmır. Alınmaması da əslində bir açıqlaması, bir real tərəfi də budur ki, ikili tarama testi daha ucuzdur və bütün hamilələrə oluna bilər. Amma NIPT sadəcə trizomi 21 üçün 99%-lik bir doğruluğa sahib ikən digərlərində bu oran düşür. Bu NIPT haqqında qısa, o ki, qaldı digərlərində molekular testlərdə, məsələn, CSPS ya da whole genome nə vaxt istəndir. Əgər xəstə genetik danışmaya gələrkən zaten bariz olaraq bir fenotipi varsa, tutaq ki, bir akondroplazidir, bir martandır, yəni tanınan xəstəliklərdəndirsə, bunların VES-ə və ya yəni CES-ə, VES-ə qoyaq da CES-ə alınmasının
çok bir anlamı yoktu. Çünkü onun zaten tehlikeli var, bilinir, hemen genişlenebilir ve daha erken sonuç alınabilir ve o onunla da yola çıkmış olmuş olabilir. CES dediğimiz klinik egzon, 10.000'de indiye kadar tanımlanmış 4.600 insan genini ehate eyleyen, aslında Körün Hanım'da bulunan, yani bu paneller, küçük paneller, onların hamısını toparlanmış halde klinik egzon. Bu egzon ise bütün insan kol bayan genlerinin, yani genlerin egzon hisselerini ehate eyleyen, yani tahmini 19 küsur genimiz varsa hamısını görürsünüz. Ama böyle bir şey var. Yani ben ya CES ya da VES verdirdim, niye hasta negatif geldi, ama hastanın klinik tanısı var idi, niye çıkmadı, aslında bu her şeyi görmeliydi, böyle bir şey yoktu. Her bir testin limitasyası olduğu için, tutak ki bir hasta fragil X'dirse, yani oğlan uşağıdır, otistik bulguları var, fragil X'dir, siz ondan CES de isteseniz, VES de isteseniz, LAB VGS de isteseniz, negatif netice alacaksınız. Çünkü dinamik mutasyon hastalığıdır. Yani istemeyin çok bir anlam kalmıyor. Başka bir metodla yoklanılmalıdır. Ya hasta mesela hemofilide inversiyonu var. CES de isteseniz, VES de isteseniz yani negatif gelecek. Vesaire. Yani burada önemli olan bayağı da vurguladığım gibi indikasyonun ne olduğudur. Bir de sitogenetik tarafından aslında əlavə olsun diye. Mesela orada da belə bir mübahisə her zaman herkesten evreyi isteyek meselesine gelir. Eğer hastanın yine de genetik danışmaya gelirken bariz bir klinik fenotipi varsa ve kromozom karyotipinden tanı alabilirse yine de kromozom karyotipi üzerinde kalınır, o hastada evre istenilmiş. Hasta bariz bir mikrodeleksiyon duplikasyon sendromu işare edilirse, ya DiGeorge'dursa, Smith-Magenis'dirse vesairedirse, o zaman fişle tanı alabilir, yine evreye gitmesinin bir mentiri kalmış. Eğer fiş negatif saptanmazsa, yani daha küçük bir deleksiyonu vesaire yoktursa. Yok, bütün bunlardan negatif çıkırsa hasta, ciddi MKM'ye dediyse, yani multiple konuşu, çoğu doğumsal anomalisi var, mental retardasyon var, diğer testlerde bir şey aşikarlanmayıp, kohum evliliği yoktur vesaire, yani birebir bir kromozomal anomalini işare edilirse, o zaman evre istenilebilir. Bir de getim olarak bunu diyeyim ki, hiçbir zaman dengeli anomaliler için, yani ailede hamileli itkileri var, birçok hamilelik itkisi olur o ailede vesaire, bu ata ve anadan evre istenilmez. Çünkü dengeli anomalileri evre gösterir. Yani translokasiya ve inversiyalar evre neticesi. Böyle şeylerle rastlaşmışız diye vurulamak istedim. Yani ereylerde balanslı anomalilerin hiçbiri görsenmez ve onlar normal netice alır. Eğer hamilelik itkileri varsa, mütlak şekilde ve ata ve anadan iki ve daha artı hamilelik itkisi varsa ve arka arkaya olması şart değil, o zaman ata ve anadan kromozom analizi istenilmelidir. Eğer uşaqlardan biri bir translokasyon taşıyıcılığına şüphe yaradırsa valideynlerin, yani uşaqda kromozom anomalisi var, bir kromozom, monozomisi, diğerini, trizomisi vesaire, yani bir parça artıqlığı, eskiliği varsa, valideynler translokasyon taşıyıcısına işaret etse, o zaman uşaq evreyde aşkarlansa bile ata ve anadan evre istenilmir. Çünkü o normal gelecek ve yanlış tanı olacak. Ata ve anadan mütlak kromozom analizi istenir. Yani bütün buradaki deyilənlerde esas məqsəd olur ki, testler çoxdur. Məsələn, CES, VES, bunlar bahalı testlerdir, yaxşı testlerdir, her şeyi görər kimi bildirilsə də, nə VES, nə də CES, hətta VGS də her şey demək deyil. Mütləq şəkildə indikasyon burada önəm daşır. Bir də VGS də bunu deyim ki, yanından çıkmamış. VGS o kadar da asan bir analiz metodu değil. Yani bir VGS hasta bütün genom analizi olduğu zaman onda təxmini deyim ki 1 milyona kadar bir variantla karşılaşabilirsiniz. Yani klinik rutin pratikte eğer məcburi bir araştırma çalışması deyilsə ya da bir şeye bariz bir neyse aktarıp tapmağa bir istek yoktursa rutin pratikte heç bir hastadan hal-hazırdakı dönem bütün VGS'nin istənilməsi praktik deyil. Düşünürüm ki, bu bilgilerden sonra ayırt etmək daha asanlaşacak. Çünkü maksimum təcrübəyə və bilgiyə dayanaraq biz sesə bölüb açıqladılar hepsi. Teşekkür ederim. Aslında sualım, Rıza Bey, sizə bir sonraki, ama siz yerinizi artık devredirsiniz.
həm də hamma sualı yönləndirirəm. Bir çox alanda bəzən məhdudlaşmalar, qısıtlamalar olur. Məsələn, bir kimyəvi analizi vermədən öncə deyilir ki, ac gəlmək lazımdır və ya XD ilə analizi yaxşı nəticə verir, bu şəkildə deyilir. Bəs genetik testlər alınarkən məhdudiyyətlər nələrdir, hər hansı bir xüsusi bir şərtləri var mı, pasiyentlərin məlumatı olsun və ya kimlərin məlumatı olsun? Ümumiyyətlə, onların genetik testlər üçün ac qarnı olmaq deyil bir tələbimiz yoxdur. Ümumiyyətlə, həkimimiz bir kimyəvi testlərdən danışmışkən, bəzən xəstələrdə bir doğru bilinən yanlışlar olur. Məsələn, 2-3 gün test verilər və deyilər ki, genetik analiz verdim, hər şey yaxşı idi, uşaq xəstə oldu. Onu vurulamazsam ki, 2-3 gün testlər bir screening testi, Rıza Doktor Down vurulardı və orada cəmi 3 sindromla, Down, Advanced Patal sindromu, Spina Bifida, bəzi aparatlar, yəni bəzi proqramlar, sinir sinirli OB sindromunu verə bilirlər, yəni bu qədər qısıtlanır bunun verə bildiyi bilgi və bu da riskləri göstərir. Testin altında yazılıb ki, bu bir diagnostik tanım deyil, ancaq statistiklər dəyərlər göstərir. Amma çox təəssüf ki, qadınlarımızın çoxu orada məsəl müəyyən risk görəndən sonra tutaq ki, birin məsəl üçün 149-da, birin 130-da birbaşa aborta müraciət edirlər. Yəni biz genetikçilərin əsas vəzifəsi başlamaq bu bir statistik dəyərləri göstərir. Yəni bugünə kimi tutaq ki, bu cür cavabı çıxmış 149 qadın olub, onun biri xəstə uşaq da olub. Qalan 148 sağlam uşaq da olub. Və bu mütləq invaziv müayinə ilə, yəni burada prenatal diaqnostika amniosintezlə təsdiqlənməlidir. Amniosintez artıq diaqnozu dəqiq bəlli verir. Bunu qadınlar bir mənalı bilməlidir. Yəni bəzən mən həkimlərdə də görürəm, yəni ki, NT dəyəri yüksəkdir və yaxud da nə bilim ikili testdə problem var, xəstənin aborta. Bir də məsələn elə NT dəyəri deyək ki, ultrasəs müayinəsində NT dəyəri 2-12-nin üzərindədirsə, qadın yaşı 35-in üzərindədirsə, artıq 2-li, 3-lü, 4-lü testlər lazım gəlir. Birbaşa amniosintez, yəni prenatal diaqnostika məsləhətdir. Doktorun dediyinə istinad edirəm ki, xəstənin vaxtı gedir. NIP testi də həmçinin xəstə deyir ki, məsələn, bir də görsəm bizdə tək gen xəstə olan bir uşaq da olub, ana israr edir ki, mən hamilə vaxtı genetik müayinədən keçdim, hər şey yaxşı idi, uşaq xəstə oldu. Baxırsan, bunun müayinəsi NIP testi də NIP testi verir. Yəni, NIP testi xronosom xəstəlikləri, mikrodeletiyaları belirləmək üçündür. Tək gen xəstəlikləri, monogen xəstəlikləri, məsəl üçün deyim, məsələn, talasemiya, fenoketonuriya, sistiklər, bunlardan xəbər vermir. Yəni, bunu həkim xəstədən belə bir analiz istəyir, məlumat vermək ki, bu analiz nə üçündür? Bunu yəni görə biləcəyi spektr nədir və xəstəyə məlumat verəndə yəni hər şey yaxşıdır, hər şey yaxşıdır, bu uşaqda heç belə bir şey yoxdur. Yəni bu doğru bilinən yanlışlar çox təsadüf olunur. Bundan başqa bəzi şeyləri məqamlara yer gəlmək toxunmazsa, xəstəyə soruşursan, qohumsuz deyir ki, məsəl üçün, qan qohumluğumuz yoxdur, sümük qohumluğumuz var. Çoxsun bəli, bu söz məncə nə deməkdir bu? Yəni ki, biz əmoğlu, əmin qızı deyirik, xaloğlu, xala qızıyıq. Niyəsə xəstə elə bilər ki, ata xəttinə olan qohumluqlar çox yaxındır, yəni oradan xəstə ola bilər. Mən də başa salaram ki, yəni, necə olar qardaşlar, bundan deyilər bacıdırlar. Eyni genlərin ötürülmə intensivi, eyni əgər varsa daşıcı ola bilər. Və yaxud da xəstədir, qohumluğumuz yoxdur, yəni əmin əvəzsini, yəni ikinci dərəcə, üçüncü dərəcə saymır. Heç qohumluq o yana. Görürsən ki, eyni kənddən, eyni bölgədən olan insana qohum olmazsa belə o genetik təcridlər deyilir. Orada da yəni eyni xəstəliklərin üzə çıxma ehtimalı, o resessiv homozigotların artmasına görə resessiv, autosom resessiv xəstəliklər çoxalır, yəni qohum olmasalar belə. Yəni bunları xəstələrə başa salmaq lazımdır, ən azından maarifləndirmək lazımdır. Sonra görürsən, məsəl üçün, tutaq ki, dominant xəstəliklər, yəni dominant xəstəliklər düzdür, atadan ana varsa 50% belə keçərdir, amma bunlar sporadik denovada ola bilir. Yəni vacib deyil ki, atanla hansısa birində bu xəstəlik olsun. Embriogenezi istənilən dövrdə, xüsusən də birinci üç ayında, birinci trimestrdə istənilən mutagenin, yəni mutagenin, o radiasiya da ola bilər, yer şüası da ola bilər, zəhərlənmə də ola bilər, hətta qızdırmanın təsirindən mutasiya gedib dövrdə müxtəlif tək gen xəstəlikləri yarada bilər. Yəni bu baxımdan da bir də yəni bu dediyim ki, həm qanı, həm abort məsələn, həm amniyon mayesini müayinəyə göndərəndə yəni çox baxmaya görə tutaq ki, ailədə məsələn bir tək gen xəstəliyi xronosom kompleksindən. Bu da düzgün bir şeydir. Əgər yəni evdəki uşaqda bir kitanuriya varsa, mən rastlaşdığım nüanslara deyirəm və yaxud hansısa bir tək gen xəstəliyi isə bu kolagen əlbəttə normal çıxacaq. Mütləq doktorun dediyi kimi uşaq müayinə, evdə bir xəstə uşaq varsa, uşaq müayinə olmalıdır. Uşağın diaqnozu genetik molekulyar təsdiqlənməlidir və növbəti hamiləyi planlaşdırılarkən prenatal diaqnostikasının yolları, hansı yollardır, hansı həftədə hansı aparılmalıdır, bu bizə nə verəcək, təkrar risk neçə faizdir, bunu başa salmaq lazımdır. Yəni, çox görürsən, qadınlar bizim qohum nikahda bir xəstə uşaq dünyaya gətirəndən sonra qorxurlar, müayinə olunmadan dalbadan abortlara üst tuturlar.
Amma ki, məsəl üçün, onları vaxtında müalicəni desəyirik ki, məsələn, belə xəstələrdə, SSI xəstələrdə, təkvəriz 25%-də sağlam uşaq, daşıyıcı uşaq da ola bilər. Yəni, onlar ən azından müalicələnmiş olasılarım, yəni, spontan abonelüsünün bu qədər üst tutmazlar. Bir də bəzi şeylərlə çox qarşılaşırıq. Bu da hansılardır? Qaban toxuma. Yəni, anadan o, bir də yəni, bir-iki uşaq məsələn düşəndən sonra biz sünü mayalamaya gedəcəyik. Əgər uşağın baxına qaba düşməsinin səbəbi ananın onu daşıya bilməməsidirsə, ta ki, trombofilin ağır rumitasiyası varsa, burada sünü mayalamaya gitmək də bir şeyə verməyəcək. Yəni, düzgün yanaq. Sünü mayalama biz o vaxt məsələyək ki, qadının anatomik quruluşunda nəsə bir borusu yoxdur və yaxud da tutaq yumurtaları, nəsə düzgün yəni, yumurtalığı yumurta istehsal edə bilmir və yaxud elə xəstəliklər var ki, ananın yumurtası ilə uşağa ötürülür. Bunlar da yəni mitoxondriyal xəstəliklər aiddir bura və yaxud da qadında bir Robertson translokasiyası varsa, yəni daim onun həmin defekt gen daşıyan xromosomlarını ötürdüyü üçün biz belə qadınlara süni mayalama və donor yumurta ötürməsinə məsləhət görürük. Yəni süni mayalama ilə gedən bilmək lazım, nə üçün gedirsən, niyə gedirsən, buradan gözlənti nədir və hansı xəstəliklərdə bu məsləhət görülə bilər. Son iki sualımız var, ikiye böleceğim. Yine köyüm hanımlarınıza ve ikinize vereceğim. Bir üniversite deyilir. Prenatal diagnoz nedir? Ve screening testler hansılardır? İkinci sualımız da sayılır. Nedir? Ve screening testleri hansılardır? Sizin biraz da deyilir mi? Prenatal diagnoz ümumi klasik tanımı hamilelerin en erken döneminde en ucuz, en informatif və ən asan metodla necə tanı qoyulmasına əhatə edən testdir. Prenatal diagnoz dediyimiz şey, yəni doğum öncəsində invaziv girişimlərdən xronoloji olaraq, yəni ən başda CBS doğuma qədər, amniosintez 16-22, kordosintez 22 ya da 24-dən doğuma qədər. Hər üç invaziv metodla fetusa aid alınan materialın hər hansı bir genetik xəstəliyə görə, istər kromozom, istər mikrodeleksiyon, istər də tək gen xəstəliyinə görə o fetusda araşdırılması. Amma burada prenatal diagnoza gələnə qədər mütləq sürətdə o ailənin bütün genetik analizləri hazır olmalıdır. Yəni, sadəcə siz spontan olaraq bir hamilənin prenatal diagnozunu xüsusi hallara çıxmaq şərti ilə eləyə bilmərsiniz. Bu xüsusi hallarda hansılardır? Tutaq ki, tarama testində 61 risk var, təbii kromozom anomaliləri baxımından analiz olunmalıdır. Ya da hamilə patoloji ultrason bulğuları ilə gedir, əlbəttə ki, prenatal diagnoz olunmalıdır. Amma digər hallarda ailədə tək ki, xəstəliyin daşıyıcılığı var, daha öncədən xəstə doğulan uşaqlar var, və s. multiple congenital anomalili uşaqlar və s. bunlarda mütləq öncə indeks kimdirsə, yəni ailədə doğulan ilkin xəstə kimdirsə, onun genetik analizi olunmalıdır. Mutasiya bilinəndən sonra əgər irsiyyət tipinə görə resesivdirsə, valideynlərin daşıyıcılıqları yoxlanılmalıdır. Dominantdırsa, təbii ki, valideynlərdə fenotip yoxdursa, burada artıq başqa məqamlar işin içərisinə girir. Penetrans yoxluğu, azlığı və s. ya da ki, qonadal mozaiklik, yəni valideynlər özləri normal olduğu halda cins hüceyrələrində daşıma ola bilər. Yəni bu halların hamısı inkar olunduqdan sonra əlinizdə bütün genetik məlumat tam olduğu halda siz artıq o cütlüyə prenatal diagnoz haqda məlumat verirsiniz. Yenə də bayaqda vurguladığım kimi istər CBS-də, istər amniosintezdə, istər kordosintezdə alınan materialda həmin genetik analiz icra olunur və dölün genotipi bilinir. Bilindikdən sonra təkrar ailəyə genetik danışma verilir. Əgər uşaq, yəni döl, ana bətnindəki döl xəstədirsə, heç bir şəkildə genetik danışma non-direktiv, yəni yönləndirici olmayan bir şəkildə sadəcə izah olunur. Buna heç kim ixtiyar yoxdur, yəni valideynləri yönləndirsin. Yekun qərarı ana və ata verir, yəni o hamiləlik davam edir, etmir və s. Amma mütləq şəkildə genetik danışma verilərkən bu çox mühüm məqamdır. Siz valideynlərə onların tam sizin dediyinizi anladığına ikna olmalısınız və yazılı sürətdə onlar sizə bunu bildirməlidirlər ki, bəli, sizin dediyiniz hər bir şeyi anladım,
başa düşdüm ki, tutaq ki, uşaq doğulsa xəstə olacaq və s. Tarama testləri isə tarama testləri bayaq əslində vurğuladım, onun yeri üzərindən sürətli keçək. İkili tarama testi, üçlü tarama testi, dördlü və ya kombinə tarama testləri. Bunlar sadəcə tarama testləridir, diagnostik test yerinə keçmir. Başqa tarama testləri sadəcə hamiləlik müddətində olunanlar deyil. Məsələn, tarama testi ola bilər hemoqlobinopatilərin tarama testi. Tutaq ki, yəni bir populyasiyada daşıyıcılıqları aşkarlamaq üçün ümumi qan analizi, hemoqlobin elektrofarezi icra olunur. Daşıyıcılar aşkarlanır, yəni evlilik öncəsi. Ya da tarama testlərindən biri yeni doğanın tarama testləridir. Bayaq da yəni dediyimiz kimi yeni doğan dönəmində elə xəstəliklər var ki, özəlliklə metabolik xəstəliklər, hansı ki erkən dönəmdə aşkarlansa onların maddi şansı var. Bu da tarama testidir. Yəni bütün yeni doğanlarda fenilketonuriya, biotinidaza əksikliyi və s. bunlar yoxlanılsa, ən erkən dönəmdə aşkarlansa onların maddi şansı var. Və dolayısıyla o populyasiya üçün, yəni o sağlıq yükünün azaltılması baxımından bu tarama testləri də önəmlidir. İstənilən halda, yəni tarama testlərinin iki əsas kriteriyası var, dörd əsas kriteriyası var, pardon. Sensitivliyi, spesifikliyi, yanlış pozitiv dəyəri, yanlış negatif dəyəri. Bütün tarama testləri bu dörd əsas kriteriya üzrə dəyərləndirilir. İstənilən halda, yəni spesifikliyi %99 olsa, həssaslığı da 99 olsa, istənilən halda tarama testinin adı tarama testidir. Mütləq diagnostik test icra olmalıdır ki, həmən ailəyə ya da şəxsə tam diagnoz ola bilsin. Bu tarama testlərindən danışmışkən doktor, yəni 2 ildir ki artıq dövlət proqramı ilə yeni doğulmuşların metabolik skrininq aparılır. Burada da valideynə düzgün məlumatlandırmaq lazımdır. Yəni yoxlanan topuq testində cəmi 5 dənə doktor qeyd etdi, 5 xəstəyə baxılır. Amma tarama testləri, yəni metabolik fel metabolizan sayı 3000-dən çoxdur. Bəzən valideynlər deyir ki, uşağı topuq testi verdi, heç nə çıxmadı, yəni genetik keçir. Uşaq sağlam idi, amma uşaq məsəl üçün 5 ayında, 2 yaşında, 1 yaşında tələf oldu. Yəni başa salmaq lazım ki, yoxlanan skrinində 5 dənə genə baxılır, 5 xəstəliyə. Amma tarama testi 3000-dən çoxdur. Məsəl üçün, özü də onların həyəsinin öz manifestasiya vaxtı var. Tutaq ki, məsələn, fenilketonuriya biz ona hətta doğum evində artıq 2-ci, 3-cü sıxasından sonra görə bilirik. Amma tutaq elələri var ki, məsəl üçün o yağ turşusu, oksidasyon bozulukları olan günü, olan sağlığı, bir çıxıqada da ölüm verə bilər. Və yaxud da sonradan o bəzi yığılma xəstəlikləri var ki, məsəl üçün Sandhoff-dur, Tay-Sachs-dur. Bu xəstəliklər məsəl üçün 6 ayında, 5 ayında, 4 ayında uşaq tələf, uşağa tələf edə bilər. Metabolik fermentasiya hamısı, ümumiyyətlə, genetik xəstəliklər, yəni belədir. Anadan gəlmə xəstəliklərin fərqi nədir? Anadan gəlmə xəstəlik uşaq. Görürsən ki, ürək qusundan doğdu, biz bunu görürük. Amma genetik xəstəliklər, doktor Bianc dedi, məsələn, Huntington xəstəliyi 40 yaşında üzrə çıxır. Fenilketonuriya həyatı 3-cü gündə, məsələn, qalaktozemiya bir həftənin axırında, o Tay-Sachs, Sandhoff-dur, bunlar müəyyən bir aylardan sonra, yəni qoşu, liman, pik. Yəni, o demək deyək ki, uşaq əgər doğulanda sağlamdırsa, bunda heç bir metabolik fermentasiya olmayacaq. Bu irəliləyən həftələrdə hər bir xəstənin özünün manifestasiyadır. O manifestasiya dövrü olan vaxtı meydana çıxa bilər. Yəni bunu ata-anaya, valideynə başa salmaq lazımdır. Və bir də bir şey, əgər uşaq tələf olursa, yəni fenilketonuriya tapıldı, tələf oldu, mütləq o uşağın, yəni biz tarama testindən başqa, tələf olunan uşaqda bir dəri parçası alıb, gələcəyinə orada DNA ekstraksiyası edib, artıq fenilketonuriyanın genini orada biz tapmalıyıq ki, növbəti hamiyyədə xəstə bizdən prenatal diaqnostika istəyəndə biz yəni onun topuq testinə əsaslanaq onu həyata keçirə bilməyəcəyik. Mütləq molekulyar testin doktor Denkin cavabı əlində olmalıdır ki, biz o prenatal diaqnostika CVS-dirsə, CVS amniyəsindədirsə, onu həyata keçirə bilməyəcəyik. Yəni bizim xəstəxanada eksus olan uşaqlarla valideynlər söhbət aparılır. Çox zaman valideynlər bu vaxt yəni özlərində olmalar uşaqlara tələf olur, amma biz onlara icazə verirsinizmi? Dərsindən bir parça götürək, müəyyən laboratoriyaya göndərək və DNA ekstraksiya edib, orada aylarla, illərlə qala bilər müəyyən şəraitdə. Valideynə bunu icazə verir, biz göndəririk, DNA ayrılır və xəstə cütlük özünə gələndən sonra, bir neçə ildən sonra bir də biz müraciət edərkən bizim orada DNA-mız var deyib, biz indi məsəl üçün biz çalışmasına razılıq verir, başladırsın. Yəni bunu bir tək eksus olmuş uşaqların valideynlərlə görüşmək mühüm məqamdır. Çünki sonradan yəni, o uşaq artıq tələf olur. Panel görüş üçün sözü moderator Ülker Xanım ötürürəm. Buyurun. Mən də hər kəsi salamlayıram və tədbirə təşkil edənlər, tədbirlərimlə
kolonyada genetik testler var da anne zararlı bir müdahale edeceğim. Ve ümidvarım ki baranın zaman suallara ve sellere aydınlık edeceğim. Ümumiyyətlə, genetik testlərin ən çox müraciət etdiyi sahə ginekologiya sahəsidir və ilk öncə Naxçıvan Hamisəyə yönəlmək istəyirəm ki, genetik testlərin mahiyyəti və məqsədi ginekologiya nədir? Ümumiyyətlə, genetikanı hər bir həkim bilməlidir. Bizim genetikanı hər bir həkim bilməlidir, çünki hər bir həkimin praktik işlərində nəyə qədər də olsa genetik xəstəliklərlə əlaqəli problemlər olur. Məsələn, bəzən diagnostikada çətinliklər yaranır. Mən əslində cərrah endokrinoloq deyil, endokrinoloq ginekoloqam. İstər tibb elmləri namizədim, istərsə doktorluq dissertasiyam. Bu hormonal problemlər və ginekoloji problemlərə əsr olur. Əlbəttə, mənim genetik xəstəliklərlə rastlaşma ehtimalım cərrah mama ginekoloqlara nisbətən daha yüksək olur. Çünki mənə müraciət edən pasiyentlər müxtəlif stigmalarla, cinsi inkişafı olmayan, cinsi inkişafın ləngiməsi olan, uşaqlığın inkişafı, cinsiyyət orqanlarının inkişaf anomaliyaları olan xəstələr olur, sonsuzlar olur, adəti düşüklər, bərdəşi düşüklər olan pasiyentlər olur anamnezində, qüsurlu uşaqlar doğan və uşaqlar doğulduqdan sonra müəyyən müddətdən sonra ölən pasiyentlər olur ki, yəni perinatal itkiləri yüksək olan pasiyentlər olur ki, bu pasiyentlərin genetikasını öyrənməmək mən deyə bir günahdır. Deməli, genetikanı, mən məktəbdə oxuyarkən genetikanı çox sevmişəm. İndi mən oxuduğum səviyyədə deyil, artıq genetika çox inkişaf edib. Və sağ olsun bu Afgan laboratoriyası ki, bizi də daha təhlükəndirdi və bizim daha çox genetik biliklərimizi, genetika özü biliklərimizi artırdı. Genetik xəstəliklər, məsəl üçün, bizə müraciət edən pasiyentlərdə tutaq ki, bərdişi düşüklər olur. Ən sadə üsul kariyotipin müayinəsidir. Bəzən kariyotipin müayinəsi ilə kifayətlənməyib, daha dərin müayinələrə keçirik. Məsələn, bir pasiyent bizə müraciət edir. Uşaq yaşlarında nəsə bir problem olur, xatırlamır. Deyir, valideynim mənə aparırdı. Deyirlər, sənin kişi hormonların çoxdur. Yəni, androgen hormonların çoxdur. Əlbəttə, bunu qadın xatırlara bilməz. Bunu valideyni bilməlidir, əlində bilir, bir kriz olmalıdır. Ən azından bir sorğu sual əsnasında biz bilirik ki, bu qadının menstrual siklinin pozulmasına əziyyət çəkir, uzun müddət glukokortikosteroid preparat qəbul edir və biz bu pasiyentin xarici cinsiyyət orqanlarına da bir baxış keçiririk. Bunu mütləq bilməliyik, klinik müayinədən keçirməliyik və görürük ki, bu pasiyentin klitorektomiya olub bu pasiyentin vaxtı ilə və xarici cinsiyyət orqanında rekonstruktiv əməliyyat icra olunur. Bu bizə nəsə deyir? Bu, böyrəkli vəzi qabının anadan gəlmə disfunksiyasının vilik formasından əziyyət çəkən bir pasiyentdir. Orada, deməli, mutansiyadan, yəni böyrəkli vəzidə çox hormonlar, sintez olunur, steroid hormonlar. Bu hormonların mübadiləsində bir dəyişiklik var. Hansısa bir gendə mutasiya var, çox genlər var, həm çox da bizim laboratoriyada da müayinə olunur. Məsələn, CYP21 genin mutasiyası. Mənim pasiyentim var hal-hazırda. Hal-hazırda hamiləlik planlaşdırır və böyük dozda glikokortikoidlər qəbul. Anamnezin toplanması nə qədər vacibdir? Çünki sonra adəti düşüklər olan pasiyentlər, kiçik müddətlərdə, 2 ilə daha artıq müddətdə adəti düşüklər olan pasiyentlərdə mütləq surətdə biz kariyotip müayinə eləməliyik. Kariyotipdə olan dəyişikliklər bizə mütləq valideynlərin özünün də müayinə olunmasını tövsiyə edir. Yəni, belə bir genetik konsultasiyasına bizim ehtiyacımız var. Və pasiyentlərin, valideynlərin genetikasında heç bir problem çıxmırsa, yəni kariyotipdə problem çıxmırsa, o demək deyil ki, onların övladları %100 deməli, sağlam da olmalıdırlar. Qabetogenizdə problem ola bilər, hüceyrələrin bölünməsində problem ola bilər və yaxud da zigotun mayalanmasından, normal zigotun əmələ gəlməsindən sonra bölünmə prosesində, vasitamiyyələrin yaranma prosesində müəyyən dəyişikliklər var. Hətta bu zaman mozaik formalı hüceyrələr yarana bilər. Bəyəm çox xoşuma gəldi ki, iki tarama testi, dördü tarama testlərindən vurgulandı amniosintezdən, amma bir şey nəzərə almaq lazımdır ki, bəzən mozaik formalarda amniosintez nəticələri normal gələ bilər. Xoryonun özündə problem ola bilər, ciftin özündə problemlər ola bilər. Bunları da nəzərə almaq lazımdır.
Göründüyü kimi ne kadar çok əhəmiyyətlidir genetik müayinələr, uşaq ölümlərində əsaslı xüsusilə genetik qüsurlu və doğulduqdan sonra, bir neçə gündən sonra, bir neçə müddətdən sonra doğulan uşaqlarda metabolik xəstəliklərin araşdırılması çox vacibdir. Hal-hazırda mənim bir neçə pasiyentim var ki, amin turşu maddəsində problemlə bağlı qeyri-immun fetal hidropsdan ölən uşaqlar, yəni müəyyən müddətdən sonra fetal hidrops olunubdur uşaqlar ölüm. Sonra Charcot-Marie-Tooth xəstəliyi var, sinir sisteminlə bağlı olan problemdir, tetraplegiyalı uşaqlar doğulub ölüb və o uşaqların doğulması bizə nə verir? O uşaqların genetik müayinə olması çox vacibdir, onu bizdə markerdir. Yəni, digər uşaqların sağlam doğulması üçün əsas açardır. Və biz o müayinəni edərək valideynlərin daşıyıcı olmamasını təyin edib trio test edirik. Görürük ki, doğrudan da valideynlər daşıyıcıdır, onda bu uşaqlarda növbəti hamiləni planlaşdırarkən biz amniyon sintez 16-18 həftələrdə aparırıq. Amniyon sintez nəticəsində heterozigot deməli 4 həddə olursa və ya da tam sağlam da ola bilər və ya da daşıyıcı da ola bilər. Daşıyıcı, yəni heterozigotdur və xəstə uşaqda isə homozigot vəziyyətdir ki, xəstə gen bir aradadır. Əlbəttə ki, xəstə gen bir aradadır, biz bu pasientə bildirməliyik. Valideynlər hər ikisi məlumatlı olmalıdır. Biz onları heç vaxt təhlük edə bilmərik ki, sən bu uşağı abort elə və ya süni doğuş elə. Biz təklif edə bilərik, tövsiyə edə bilərik. Qalanı ki, valideyn doğacaqmı, dünyaya gətirəcəkmi bu uşağı, gətirməyəcək? Artıq mən düşünürəm ki, gətirməyəcək. Çünki bir neçə uşaq ölüm baş verib, üçüncü dəfə ailə bu stresə girməmək üçün dünyaya gətirməyəcək. Mən bu qədər söhbət əsnasında maraqlı suallarınızı cavab. Ümumiyyətlə, Arzu xanım, bizə pasiyent müraciət edəndə, biz ilk öncə ona anamistoflardıq və beynimizdə müəyyən diagnostika meyarlar canlanır ki, bunlar hansı müayinələr, məsləhətlər, mənələri edəcəm diyaqnoz qoymaq üçün və siz hansı klinika hallarda birbaşa yəni genetik müayinəni məsləhət görürsünüz? Fikirləşirsiniz ki, mütləq şəkildə bu pasiyentə genetik müayinə təhlili lazımdır. Hansı hallarda? Birinci, mən hər kəsi salamlayıram. Çox maraqlı mövzudur genetik xəstəliklər haqqında yəni danışmaq. Bu həm maraqlıdır, həm də bizim günümüzün ən aktual problemlərindən biridir. Çünki belə xəstələr həqiqətən həm çoxdur, həm də ailə üçün böyük faciədir ki, ötək ki, qalır, hamilə qalır, uşaq dünyaya gətirir. Amma çox təəssüf ki, uşaq genetik bir xəstəliklə doğulur və o uşaq da o ailə üçün göz dağıdır, belə deyək. Yəni, və valideynlər istəmirlər ki, bir daha onların belə genetik xəstəlikləri olsun və ya uşaqları olsun və yaxud da ki, öncədən əgər qohumlarında belə bir taşı genetik xəstəliklə doğmuş uşaq varsa, ailə həddən artıq narahat şəkildə yaxınlaşır ki, tutaq ki, bizim qohumlarda belə genetik küsurlu uşaqlar var, biz istəmirik, biz də bu halı yaşayaq və qorxuruq ki, bizə bu xəstəlik irsən bizim uşaqlara da ötürülsün və bunun üçün biz öncədən hansı müayinələri aparmalıyıq və yaxud da ki, hamilədir isə, hamiləlik zamanı hansı müayinələri aparmalıdır. Və bizim də qarşımızda bir həkim kimi məsuliyyət durur ki, yəni çalışırıq ki, bu ailəyə biz daha sağlam övlad doğulmağına yardım edək. Əgər bir ailədə, tutaq ki, xəstə uşaq doğursa, yəni ki, biz özümüz də çox üzülürük və bunun üçün də biz bu müxtəlif müayinə üsullarından istifadə etməyə çalışırıq. Məsələn, bu Afgen genetik laboratoriyasında biz neçə illərdir, yəni göndəyirik genetik analizləri yoxlamaq üçün. Həqiqətən də burada savadlı genetiklər də var. Məsələn, onlarla da konsultasiya edirik, yeri gəlsə müxtəlif analizləri yoxlamışıq. Doğrudan da bizə çox düzgün məlumatlar veriblər və biz onun xəstələrimizin genetik deməli, problemlərin həllində, yəni o analizlərimizə çox böyük əhəmiyyəti kömək olubdu. Məsələn, xəstə yaxınlaşır bizə, misal üçün, bu yaxın Natıma xanımda onu vurguladı ki, tutaq ki, məsələn, tüklənməsi olan bir xanım yaxınlaşır, məsələn, şikayət edeyim. Məsələn, mənim özümə bir yaxınlarda bir xəstə yaxınlaşmışdı, biz onun presentasiyasını verə bilərik istəsək. Deməli, qadın gəlibdi, iki sonsuzluqdur, uşaq arzusuna yaxınlaşıblar. Yəni, üzdən baxanda, hissosisimdə burada bütün tüklənmə, yəni, yumuşaq tüklərin terminal tüklərə çevrilməsi görsənir.
Və qanını genetik deməli müayinə biz eləməmişdir qabaq. Ən birinci biz onun istər-istəməz qanın gəlirsə, aybaşı pozğunluğu varsa, hormonal müayinələrə baxacağıq. Düzdür? Hormonal müayinələrə baxdıqda məlum olur ki, bunun deməli androgenləri çox yuxarıdır. Eyni zamanda prolaktin yuxarıdır. Qalxanvari vəzi xəstəliyi var, Hashimoto xəstəliyi var. Plusdakı orada video var idi, göstərə bilərsiniz onu. Məsələn, klitoromegaliya var orada. Görürsünüz klitor yəni ginekoloji baxış zamanı məlum olur ki klitor çox böyükdür. Yəni bu yəni qadın öz doğum fərqinə varmır. Onun üçün normal gəlir bu. Və biz bunları yoxladıqdan sonra bunun əsasında hansı bir genetik xəstəliyin olmağını məsələn biz fikirləşdik. Göndərdik Afgen laboratoriyasına. Afgen laboratoriyasında CYP21A genini yoxlamağa məsləhət gördük və CYP21A geninin heterozigot forması çıxdı. Yəni Abbas Sabah. Hani görüş üçün sözü moderator Ülker Hanım'a ötürürüm. Buyurun. Ben de herkese salam edeyim ve tedbiri teşekkür ederim. Özellikle minnettarlığımı bildiririm. Ve bugün biz ginekolojide genetik testler var eden kanyer zararlı bilgisini müzakere edeceğiz. Ve ümidvarım ki aramızda olan sualları, meseleleri aydınlık edeceğim. Ümumiyyətlə, genetik testlərin ən çox müraciət etdiyi sahə ginekologiya sahəsidir və ilk öncə Nafran xanım sizə yönəlmək istəyirəm ki, genetik testlərin mahiyyəti və məqsədi ginekologiya sahəsində nədir? Ümumiyyətlə, genetikanı hər bir həkim bilməlidir. Bizim genetikanı hər bir həkim bilməlidir, çünki hər bir həkimin praktik işlərində müəyyən qədər də olsa genetik xəstəliklərlə əlaqəli problemlər olur. Məsələn, bəzən diagnostikada çətinliklər yaranır. Mən əslində cərrah endokrinoloq deyil, endokrinoloq ginekoloqam. İstər tibb elmləri namizədim, istərsə doktorluq dissertasiyam. Bu hormonal problemlər və ginekoloji problemlərə əsr olur. Əlbəttə, mənim genetik xəstəliklərlə rastlaşma ehtimalım cərrah mama ginekoloqlara nisbətən daha yüksək olur. Çünki mənə müraciət edən pasiyentlər müxtəlif stigmalarla, cinsi inkişafı olmayan, cinsi inkişafın ləngiməsi olan, uşaqlığın inkişafı, cinsiyyət orqanlarının inkişaf anomaliyaları olan xəstələr olur, sonsuzlar olur, adəti düşüklər, vərdəşi düşüklər olan pasiyentlər olur anamnezində, qüsurlu uşaqlar doğan və uşaqlar doğulduqdan sonra müəyyən müddətdən sonra ölən pasiyentlər olur ki, yəni perinatal itkilər yüksək olan pasiyentlər olur ki, bu pasiyentlərin genetikasını öyrənməmək mən deyə bir günahdır. Deməli, genetikanı, mən məktəbdə oxuyarkən genetikanı çox sevmişəm. İndi mən oxuduğum səviyyədə deyil, artıq genetika çox inkişaf edib. Və sağ olsun bu Afgen laboratoriyası ki, bizi də daha tərəfləndirdi və bizim daha çox genetik biliklərimizi, genetika üzrə biliklərimizi artırdı. Genetik xəstəliklər, məsəl üçün, bizə müraciət edən pasiyentlərdə tutaq ki, vərdişi düşüklər olur. Ən sadə üsul kariyotipin müayinəsidir. Bəzən kariyotipin müayinəsi ilə kifayətlənməyib, daha dərin müayinələrə keçirik. Məsələn, bir pasiyent bizə müraciət edir. Uşaq yaşlarında nəsə bir problem olur, xatırlamır. Deyir, valideynim mənə aparırdı. Deyirlər, sənin kişi hormonların çoxdur. Yəni, androgen hormonların çoxdur. Əlbəttə, bunu qadın xatırlara bilməz. Bunu valideyni bilməli, dərdi bilir, bir kriz olmalıdır. Ən azından bir sorğu sual əsnasında biz bilirik ki, bu qadın menstrual siklin pozulmasına nəziyyət çəkir, uzun müddət glukokortikosteroid preparat qəbul edir və biz bu pasiyentin xarici cinsiyyət orqanlarına da bir baxış keçiririk. Bunu mütləq bilməliyik, klinik müayinədən keçirməliyik və görürük ki, bu pasiyentin klitorektomiya olub bu pasiyentin vaxtıyla və xarici cinsiyyət orqanında rekonstruktiv əməliyyat icra olunur. Bu bizə nəsə deyir? Bu, böyrəkçidə vəzi qabının, anadan gəlmə disfunksiyasının virik formasından əziyyət çəkən bir pasiyentdir. Orada, deməli, mutansiyadan, yəni böyrəkçidə vəzidə çox hormonlar, sintez olunur, steroid hormonlar, bu hormonların mübadiləsində bir dəyişiklik var. Hansısa bir gendə mutasiya var, çox genlər var, ən çox da bizim laboratoriyada da müayinə olunur, məsələn, CYP21 genin mutasiyası. Mənim pasiyentim var hal-hazırda, hal-hazırda hamiləlik planlaşdırır və böyük dozda glikokortikoidlər qəbul edir. Anamnezin toplanması nə qədər vacibdir?
Çünkü sonra adeti düşükler olan pasiyentler, küçük müddetlerde, iki ve daha artık müddetlerde adeti düşükler olan pasiyentlerde mütləq surətdə biz kariyatif muayene edemeyiz. Kariyatifte olan değişiklikler bizə mütləq valideynlerin özünün də muayene olmasını tövsiyə edir. Yəni belə bir genetik konsultasiyasına bizim ehtiyacımız var. Ve pasiyentlerin, valideynlerin genetikasında heç bir problem çıkmırsa, yani kariyatifte problem çıkmırsa, o demek değil ki onların evlatları %100 demeli, sağlam da olmalıdırlar. Kabita genetikte problem olabilir, hücrelerin bölünmesinde problem olabilir veya da zigotun mayalanmasından, normal zigotun əmələ gelmesinden sonra bölünme prosesinde, vasitamiyelerin yanılma prosesinde müəyyən dəyişikliklər, hətta bu zaman mozaik formalı hüceyrələr yarana bilər. Bayaq çox hoşuma gəldi ki, yeni tarama testi, dördü tarama testlerinden vurgulandı amniosintezdən, ama bir şey nəzərə almaq lazımdır ki, bəzən mozaik formalarda amniosintez nəticələri normal gələ bilər, xoryonun özündə problem ola bilər, ciftin özündə problemlər ola bilər, bunları da nəzərə almaq lazımdır. Göründüyü kimi nə qədər çox əhəmiyyətlidir genetik müayinələr, uşaq ölümlərində əsasın xüsusilə genetik qüsurlu və doğulduqdan sonra, bir neçə gündən sonra, bir neçə müddətdən sonra ölən uşaqlarda metabolik xəstəliklərin araşdırılması çox vacibdir. Hal-hazırda mənim bir neçə pasiyentim var ki, amin turşu mübadiləsində problemlə bağlı qeyri-immun fetal hidropsdan ölən uşaqlar, yəni müəyyən müddətdən sonra fetal hidrops olunubdur uşaqlar ölüm. Sonra Charcot Marie-Tooth xəstəliyi var, sinir sistemiyle bağlı olan problemdir, tetraplegiyalı uşaqlar doğulu bölüb və o uşaqların doğulması bizə nə verir? O uşaqların genetik müayene olması çox vacibdir, onu bizə markerdir. Yəni digər uşaqların sağlam doğulması üçün əsas açardır. Və biz o müayenəni edərək valideynlərin daşıyıcı olmamasını təyin edib trio test edirik. Görürük ki, doğrudan da valideynlər daşıyıcıdır, onda bu uşaqlarda növbəti hamiləni planlaşdırarkən biz amniosintez 16-18 həftələrdə aparırıq. Amniosintez nəticəsində heterozigot deməli döl həldə olursa və ya da tam sağlam da ola bilər və ya da daşıyıcı da ola bilər. Daşıyıcı yəni heterozigotdur və xəstə uşaqda isə homozigot vəziyyətdir ki, xəstə gen bir aradadır. Əlbəttə ki, xəstə gen bir aradadır, biz bu pasiyentə bildirməliyik. Valideynlər hər ikisi məlumatlı olmalıdır. Biz onları heç vaxt təhrik edə bilmərik ki, sən bu uşağı abort elə və ya süni doğuş elə. Biz təklif edə bilərik, tövsiyə edə bilərik. Qalanı ki, valideyn doğacaqmı, dünyaya gətirəcəkmi, bu uşağı gətirməyəcək. Artıq mən düşünürəm ki, gətirməyəcək. Çünki bir neçə uşaq ölüm baş verib. Üçüncü dəfə ailə bu stresə girməmək üçün dünyaya gətirməyəcək. Mən bu qədər söhbət əsnasında maraqlı suallar soracağam. Ümumiyyətlə, Arzu xanım, bizə pasiyent müraciət edəndə, biz ilk öncə analiz toplayırıq və beynimizdə müəyyən diaqnostika meyarlar canlanır ki, bunlar hansı müayinələr, məsləhətlər, mənbələri edəcəm diaqnoz qoymaq üçün və siz hansı klinika hallarda birbaşa yəni genetik müayinəni məsləhət görürsünüz? Fikirləşirsiniz ki, mütləq şəkildə bu pasiyentə genetik müayinə təhlili lazımdır. Hansı hallarda? Birinci, mən hər kəsi salamlayıram. Çox maraqlı mövzudur genetik xəstəliklər haqqında yəni danışmaq. Bu həm maraqlıdır, həm də bizim günümüzün ən aktual problemlərindən biridir. Çünki belə xəstələr həqiqətən həm çoxdur, həm də ailə üçün böyük faciədir ki, ötək ki, qalır, hamilə qalır, uşaq dünyaya gətirir. Amma çox təəssüf ki, uşaq genetik bir xəstəliklə doğulur və o uşaq da o ailə üçün göz dağıdır, belə deyək. Yəni, və valideynlər istəmirlər ki, bir daha onların belə genetik xəstəlikləri olsun və uşaqları olsun və yaxud da ki, öncədən əgər qohumlarında belə bir taşı genetik xəstəliklə doğmuş uşaq varsa, ailə həddən artıq narahat şəkildə yaxınlaşır ki, tutaq ki, bizim qohumlarda belə genetik küsur uşaqlar var, biz istəmirik, biz də bu halı yaşayaq, qorxuruq ki, bizə bu xəstəlik irsən bizim uşaqlara da ötürülsün və bunun üçün biz öncədən hansı müayinələri aparmalıyıq və yaxud da ki, hamilədir isə, hamiləlik zamanı hansı müayinələri aparmalıdır. Və bizim də qarşımızda bir həkim kimi məsuliyyət durur ki, yəni çalışırıq ki, bu ailəyə biz daha sağlam bir övlad doğulmağına yardım edək. Əgər bir ailədə, tutaq ki, xəstə uşaq doğursa, yəni ki, biz özümüz də çox üzülürük,
Ve bunun için de biz bu müxtəlif müayinə üsullarından istifadə etməyə çalışırıq. Məsələn, bu Afgen genetik laboratoriyasında biz neçə illərdir, yəni göndəyirik genetik analizləri yoxlamaq üçün. Həqiqətən də burada savaşlı genetiklər də var. Məsələn, onlarla konsultasiya edirik, yeri gəlsə müxtəlif analizləri yoxlamışıq. Doğrudan da bizə çox düzgün məlumatlar veriblər və biz onun xəstələrimizin genetik problemlərin həllində, yəni o analizlərimizə çox böyük əhəmiyyəti kömək olubdur. Məsələn, xəstə yaxınlaşır bizə, misal üçün, bu yaxın anlatma xanımda onu vurguladı ki, tutaq ki, məsələn, tüklənməsi olan bir xanım yaxınlaşır, məsələn, şikayət edeyim. Məsələn, mənim özümə bir yaxınlarda bir xəstə yaxınlaşmışdı, biz onun bir sintezasını verə bilərik istəsək. Bəli. Deməli, qadın gəlib deyil, iki sonsuzluqdur, uşaq arzusuna yaxınlaşıblar. Yəni, özündən baxanda, yüzyıl burada bütün tüklənmə, yəni yumuşaq tüklərin terminal tüklərə çevrilməsi görsənir. Və qadını genetik deməli, müayinə biz eləməmişdir qabaq. Ən birinci, biz onun istər-istəməz qadın gəlirsə, aybaşı pozulunluğu varsa, hormonal müayinələrə baxacaq. Düzdür, hormonal müayinələrə baxdıqda, mənim olur ki, bunun deməli, androgenləri çox yuxarıdır, eyni zamanda prolaktin yuxarıdır, qalxanvari vəzi xəstəliyi var, Hashimoto xəstəliyi var. Plus da ki, burada video var idi, göstərə bilərsiniz onu. Məsələn, klitoromegaliya var orada. Görürsünüz, klitor, yəni ginekoloji baxırsan bana məlum olur ki, klitor çox böyükdür. Yəni, bu, yəni, qadın öz doğum fərqinə varmır, onun üçün normal gəlir bu. Və biz bunları yoxladıqdan sonra bunun əsasında hansısa bir genetik xəstəliyin olmağını məsələn, biz fikirləşdik. Göndərdik Afgen laboratoriyasına. Afgen laboratoriyasında CYP21A genini yoxlamağa məsləhət gördük. Və CYP21A geninin heterozigot forması çıxdı. Yəni, adrenin genital sindrom genetik ötürülən bir variantda. Bu belə sizə izah edeyim. Və bundan sonra qadını deməli biz yoldaşında yoxlatdıq. Heç qorxun deyirlər. Tamam başqa-başqa bölgələrdə yaşayırlar. Və o qadının yoldaşında da CYP21A geni heterozigot formada təsdiqləndi. Bizim dexametazon müalicəsi, ümumiyyətlə bu xəstəliyin androgenləri müalicəsini eləyirdik. Eyni zamanda hiperprolaktinemiyanı müalicə eləyirdik, qalxanvari vəzin xəstəliyini müalicə eləyirdim mən hansın. Bunun fonunda qadın hamilə qalıb təzəliklə, heç hələ ki 12 həftə olmayıb. Və biz fikirləşirik ki, əgər genetiklərlə belə məsləhətləşirik ki, oğlan uşaqlısa, yəni burada yəni bir problem olmayacaq. Amma qız uşaqlısa yenə də bu adrenogenital sindromla doğula bilər. Əgər qız uşağı olsa, mən onun 16-18 həftəsində amniosintezini planlayıram. Yenə də ki, qadının ailəsinin əsas razılığı istəyi olmalıdır. Yəni ki, məsələn, belə xəstələr çox rast gəlir. Əgər bizim yanımıza müxtəlif sonsuzluqla bağlı xəstəliklər gəlirsə və yaxud da ki, anamnezində tutalım ki, hər hansı bir xəstəliklər varsa, qoxumlarında təkrarından düşüklər də ola bilər. Xüsusən də 7-8 həftəsində qədər inkişafdan qalanlar varsa, burada biz mütləq abort materialının karakterləşməsini yoxlamaq lazımdır. Və çox zamanda məsələn, bizim belə bir xəstəmiz var idi, mən onu da vermişdim, bilmirəm hazırladılarını. Məsələn, ard-arda Down sindromu abort karakterləşməsində, Afgen-də yoxlatmışam. Şerşevski Tenor sindromu gəlir, Down sindromu gəlir. Yəni ki, təkrarlanan hər hamiləlikdə bir xromosom anomaliyasından yaxınlaşır. Yəni, bu həmən o qadının, o dediyim obrisi qadının, hansı ki uşaqları inkişafdan qalır və abort materialında xromosom anomaliyası olur, o qadının 5 ildir olmurdu deməli, uşağı mənim yanıma gələndə. Mən onun yenə bütün hormonlarını yoxlatdırdım. Endokrin pozunluğu var idi. Endokrin pozunluğu müalicəsindən sonra hamiləlik normal getdi. Tam normal bir oğlan uşaq dünyaya gəldi. Qadın indi ikinci uşaq istəyir, amma hər hamiləlikdə bir xromosom anomaliyası olur. Yəni ki, bütün bax bu deməli vəziyyətlərə baxaraq, yəni bizə yaxınlaşan xəstələrin, xüsusən də anamnezində anamnez toplamaq lazımdır, yaxın qohumlara baxmaq lazımdır, evdə xəstə uşaqlar varsa onlara nəzər almaq lazımdır və hamiləlik zamanı və sonsuzluq zamanı biz bu genetik xəstələri öyrənmək bəli, çox vacibdir. Bir dəqiqə mən Rükaxan Həmkarım çox gözəl izah elədi. Bəzən heç anamnez toplamağa ehtiyacı olmur. Pasiyent bizə girəndə, qapıdan girəndə artıq o diaqnozu deyirlər ki, yarı-yarı qoymuş olur.
Keçen de pasiyent talebelerime böyle bir birincili amenariyeyle müracaat edeyim. Üç hastanın hastalığı tarihini koydum. Ben arada beni koşturuyorum bu tipin saat diagnostik yanaşmalı. Görür talebeler bunu necebilir, resiyentlerim necebilir. Rokitansky-Kösner-Meyer sindromudu. Şaşaf-Titerner kanalından diskinetiyası olan bir pasiyentti. Birinci amenariyeydi ve testiküler feminizasyalı pasiyentti. Üçünde de birinci amenariye olur. Üçü de ilk müraciətde 16 yaşları var, aybaşları yoktur. Kanadların diskineziyası müxtəlif variantları var. Əlbəttə klinik simptomatika ilə müraciət edirsə, harcı görüşdə sfinksin başı, yastı burun üstü, alçaq boy, ikinci cinsəl amətlərin olmaması çox vaxt bunun altından Şaşaf-Titerner kanalı, ya kariyatif təmiz X0, yəni 45X0 ya da onun mozaik forması çıxır. Rokitansky-Kösner-Meyer tamamilə başqa bir şeydir. Kariyatif qadındır. Uşaqlıq boynu, uşaqlıq yolu yoxdur. Yumurtalıq var, ikinci cinsi əlamətlər var. Üçüncü, fenotip qadındır, genotip kişidir. Hər üçü maraqlıdır. Görürsünüz, üçündə də amenoreya var. Birincili amenoreyası, ikinci cins əlamətləri olmayan pasiyentlər mütləq sürətdə kariyatif müayinə keçməlidirlər. Hətta çox acınacaqlı bir şeydir ki, rayon bizim regiondan bizə müraciət eləmişdi. 25 yaşında bir qız uşağı gətirib, deyir, mən qızıma nişanını toy kimi eləmişəm. Amma deyir ki, maybaşı olmur. Qızın xarici görünüşü artıq nəsə deyir. Sizə inandırım ki, iki patologiya, adrenogenital sindromla Rokitansky-Kösner-Meyer bir arada. MRT kiçik çanaq orqanlarının MRT-sində uşaqlıq yoxdur. Deməli, xarici cinsiyyət orqanında klitoromegaliya, urogenital sinus. Təəssüflər olsun ki, evdəki o biri qızda bu vəziyyətdədir. Qohum nikahı, xalacısı xalın olur. Yəni, qohum nikahlarında bu xəstəliklərin rəst gəlmə ehtimalı ümumi populyasiya nisbətən yüksəkdir. Çünki qohum genlərin üzə çıxma ehtimalı çoxdur. Amma bu demək deyil ki, qohumlar hamısı xəstə olmalıdır. Genetika problemi olanda elə bir problemlərlə biz üzə çıxırıq. Bayaq mən həmkarımızın çox maraqlı Denova mutasiyalarından danışdım. İnanmıyorum siz ki, bizim bir pasiyyət vardı. Valideynlərin egzon səviyyəsində heç bir problem yox. Ama uşaq küsurlu oldu. O cür neçə il sonsuzluqdan sonra əziyyət çəkdiyimiz son nəticə əsas övladdır da. Düzdür, ikili tarama testi yaxşı çıxmamışdı, dördlü tarama testi pasiyyət özü imtina etmişdi. Bəzən biz sevinirik xəst pasiyyəti belə imtina eləməyənə. Nə gizləyim? Həkimin çox yaxşı ki, bundan imtina elədi yarısı sürətdə. Uşağın kariyatifi tam normal gəldi. Və denova mutasiya, sinir borcunu zədələyən yeni mutasiya hansı ki, o valideyində rast gəlmədi. Pasiyyət nədirsə yaxşıdır və deyirdiniz ki, bu uzun səviyyəsi genetikdir. Bəs mən nə olsun, xalama oğula getmişdim. Heç nə çıxmadı axı bizdə. İnandırım sizi, o biri hamiləlikdə da bunu NIF testindən tutmuş hər şeyini yoxladıq. Və ilahi anlamda məsləhətlər ki, dedi, orada sağlam uşaq doğulma ehtimalı yüksəkdir. Yəni, ola bilər. Bu tam təsadüf ola bilər. Görürsünüz, hər bir analiz bu demək deyil ki, altından nəsə çıxmalıdır. Çıxmaya da bilər. Yəni, tam yeni bir mutasiya. Heç özümüz də bilmədik hansı mutasiya, bu necə olur mutasiya yarandı. Amma fakt egzon analizində ciddi problem var. Çox sağ olun. Sizə sağ olun. Çox maraqlı. Bizə görüşürsünüz. Ümumiyyətlə, digər müayinələr kimi genetik testlər çox daha bildiyimiz kimi geniş üzə alınmışdır və buna görə də insanlar, hətta həkimlərimiz belə onların hansı testlər olduğunu, onlar necə götürülür, qandan mı götürülür, amniyondan mı, yəni tam şəkildə bunları dərk etmirlər və bilmirlər. Xahiş edirəm bu mövzuda qısa bir xülasə verəsiniz ki, genetik testlər necə aparılır? Yəni, onkologiyada hansı genetik testlər aparılır? Onkologiyada əsasən bir neçə testlər aparılır. Bunlardan biri peritonit qanın karyotipləşməsidir və burada pasiyentin hansı karyotip olması, kromosom malik olması aşkarlanır, mayında olur. Bir mayinlərdən biri servikal mayinin karyotipləşməsidir. Burada da gələcəkdə uşaqlı boynu xərçəklərin xəstəliyə malik olmadığını aşkarlamaq üçündür. Digər mayinlərdən biri xorion villusun samplingdir, yəni ki, xorion centrdan
saçaqlarının bəli götürüb mayna olunmasıdır. Digər maynələrdən biri amniosintez deyilir. Prosedurdan sonra 4 rəhni mayenin burada dövrün hücrələrinin karotipləşməsidir. Vurgulamaq istəyərdim ki, son zamanlar Səhiyyə Nazirliyi tərəfindən və genofon fondun sağlamlaşmasına görə dəstək verilir və hematologiya institutunda talasemiya xəstələri üçün yəni heç bir ödənişsiz olaraq icbari sığorta onu qarşılayır. Biz dəfələrlə sağlıqlarla birgə bizim iş fəaliyyətimiz oldu. Yəni mən anestezi icra edirəm və hematologiya institutunda talasemiyaya görə fetusun xəstə olub-olmadığı aşkarlanmır, yəni yollanmır. Bilirik ki, bəyən bir regionda hələ də qomunikya adətən həsi davam edir və bunların belə uşaqların doğulma riski daha yüksəkdir. Bu bir də indi son zamanlar ananın hamiləyin qanında NIT testi ilə bir test götürülür. Bu adətən 9 həftədən 22 həftə arası olunur. Və burada da bir neçə Bardal sindromu, Down sindromu, sonra T98 dəmir sindromları yoxlanılır, həm də ananın qanında dönüm cinsiyyəti də təyin edilə bilər. Yəni, daha çox bu məqsədlə müraciət edirlər sizə, yəni cinsiyyəti, yoxsa digərləri? Yəni, əsasən xəstəliklə, amma bizim daha ziyadə ki, maraq olaraq, yəni insanlar arasında fikirləşir ki, erkən vaxtlarda onun cinsiyyəti təyin etmək mümkündür, amma daha diagnostik olaraq kromosom patologiyaların aşkarlamaq kontrolü istifadə olunan bir testdir. Əlbəttə ki, amniyon sintez, amniyon müayinəsinin diagnostikasına bu təsdiqlənməyə yüzdə uşaqlı problemlər yoxdur. Damlinin buyurun, hə, bu qədər. Bəs, Nakla xanım, sizə yönləndirmək istəyirəm. Bəzən müraciət edirlər, uşaq kəmədə genetik bir problem var. Nə edəcək? Bunu dəyişmək mümkün deyil. Tutaq ki, bir də mənsəmədə xəstəlik var. Yəni, siz necə yönləndirirsiniz, xəstələri necə aydınlaşdırırsınız? Biz nələr eləyə bilərik bu diagnostika nəticəsi olaraq? Sonraki addımlarda, hamiləliyin sonraki addımlarda biz nəyə bilərik? Ülkə xanım, sağınıza görə çox sağ olun. Mən hələ bir görmədim ki, bir sağlam bir ailə gəlsin ki, mənim nə genetik xəstəliyim var, mənim bir yox var. Biz auditoriyanın xəttinə dəyməzsin, ancaq çox ağır bir vəziyyətdə olanda artıq xərəkdə müraciət edirik və yaxud da artıq biz boşalma ərəfəsində olanda müraciət edirik ki, ay Allah, mənə boşamazsınlar, bu xəstəliyə görə bir uşağımsa da olsun. Heç olmasa şikəs də olsa bir dənə uşağım olsun. Amma bunu biz araşdırmalıyıq mütləq sürətdə. Əlbəttə xəstə uşağın dünyaya gəlməsi bizim üçün heç kim istəmir. Bizim Azərbaycana sağlam genofond lazımdır. Sağlam ana sağlam uşaq doğar. Mən tək-tək cavanlar arasında gördüm ki, deyirlər ki, biz onu bir-birimizi çox sevirik. Bizim bir irsi nə xəstəliyimiz varsa araşdırın. Azərbaycanda çoxdur talasemiya xəstəsi, hətta daşıyıcıların sayı hesabı yoxdur. Bəlkə də özümüz də yoxlasalar, bir daşıyıcı yox. 10% daşıyıcı. Böyük çoxdur. Xüsusilə regionlarda qohum nikahlarının sayı çoxdur deyən onlar arasında talasemiya uşaqlar. Hətta müxtəlif variantları da var. Mənim bir ailədən iki bacı alfa talasemiya ilə müraciət edən patientlər idi. Çox ağır patologiya, gepatosplenomegaliya ilə iki bacı çox ağır. Deyir, biz çox yeyirik, biz yaxşı yeyirik, yağlı yeyirik. Ona görə bizim qaraciyərimiz bu vəziyyətdədir. Onların hemoglobinini qaldırmaq mümkün deyildi. Hematologiya institutuna götürüb qan köçürməyə göndərdi. 70-dən qalxmadı qanlara və bununla da uşaq doğurdular. Və kimə gediblər? Öz bilməsi o, bunlar üzərində soğurlar. Yəni bunu da Ata da həkim. Ata da həkim. Yəni, öz qohumuna verir ki, əslində biz Azərbaycanda ən böyük qalan yaxşımı başqasına verməyim, hayıbdır. Pisi başqasına verməyim, hayıbdır termini. Belə bir fikir formalaşır ki, yəni yaxşı da pisi də öz içində qalsın. Bu düzgün bir şey deyil. Sizin də ki, o sualınıza görə ki, məsələn, bizə müraciət edən pasientlər, yəni qabaqçadan məndə bu genetik patologiya var, o bəlli bir xəstəlik. Məsəl üçün, mənə çox sevinirəm ki, bir ailəni artıq boşa salandan sonra, bunu biz Rıza doktorundan bir yerdə işlədik bu pasiyenti. Deməli, tetraplegiyanın bir uşağı vardı evdə. Deməli, bu ailə gəldi ki, mən növbəti uşağımı istəmirəm belə olsun. Mənim uşağıma heç bir klinik
deməli genetik analiz olunmadan nevropatoloq diye diagnoz qoymuşdu ki, Charcot Marie Tooth bunu Türkiye'de diagnoz qoymuşdular. Və biz bu pasiyentin xəstə uşağın, sağlıq uşağın, həm də sağlıq genetik müayinəsini apardıq. Gördük homozigot Charcot Marie Tooth xəstəliyinə görə homozigot xəstədir uşaq. Valideynlərdə o gen araşdırıldı. Əlbəttə çox vaxt heterozigot olur. Bunlarda uşaqda özə çıxmaq, 5%-ə çıxmaq ihtimalı var. Biz hamiləni yapardıq. Hamiləlikdə amniyosintez olundu və uşaq daxıcı aşkar olundu, uşağı doğdu. Valideyn dünyaya gətirdi. O xəstə genin olmaması və ya heterozigot olması bizə bətin daxil inkişaf dövründə demir başqa xəstəliklər olmaya bilər. Uşaqda klafut var idi. Ayaq pəncələri, hər iki ayaq pəncəsi əyridi. Düzdür, biz amniyosintez edəndə genetiklə danışdıq ki, kariyotipi də yoxlasın. Əlbəttə, dövdü taramaya, digər taramalara ehtiyac olmasın. Və kariyotip də yoxlandı, kariyotip normal gəldi. Görürsünüzmü, kariyotipin normal gəlməsi, egzonun, egzon səviyyəsində olan müayinələrin praktik sağlam dünyaya gələcək uşağı göstərməsinə baxmayaraq, başqa bir malformasiyayla uşaq dünyaya gələ bilər. Yəni, şükür bu həyatla uzlaşan bir malformasiya olduğuna görə biz hamiləliyi yekunlaşdırmadıq. Valideynə bəlli başa saldıq ki, bu öldürücü bir problem deyil. Uzaqlaşa bir travmatoloq bunun öhdəsindən gələ bilər. İndi mən xoş oldu ki, pasiyent indi növbəti hamiləlik öncəsi müraciət elədi. Pre-gravidar hazırlıq üçün, pre-conception. Çünki Natava xanım, mən hamiləliyimi planlaşdır, mənim qalxana bənzər vəzimdə, inyeksiyalarım nəsə varsa bunlar yoxlaşdır ki, onlar mənim hamiləliyim gedişinə daha pis təsir edir. O zaman bəlli bir gen var. Bəllidir, Charcot Marie Tooth xəstəliyim var. Mən bu xəstəliyə görə ancaq yeganə o geni təyin etdirməliyim. Hal-hazırda qadın hamilədir. Hamiləlik zamanı düşük təhlükəsindən başlanmış olur. Düşük təhlükəsindən, düşüklə rastlaşsaq da hal-hazırda hamiləliyin 9-cu həftəsindəyik. 12 həftəsində ola bilər ki, indi pasiyent özləri ki, kir taramamı da edir. Əslində, biz kariyotipi ilə bilsək, kir tanıma etməsək de olur, proses müayinə göstəriciləri kifayətdir. İnşallah, indi bu hamiləliyi daşıyıcı olsa və yaxud da sağlam olsa doğacaq. Başqa bir pasiyent müraciət edir, çox ürək ağrıdıcı bir şeydir. Cavan bir ailə, heç qohum da deyirlər, bir kənddən olsalar da, bizim həmkarımız dedi ki, eyni populyasiya, qısa bir populyasiya, kiçik bir populyasiyada bunlara rast gəlmə ehtimalı da yüksəldi həqiqətən. Deməli, pasiyent deyir, mənim uşağım bir yaşına çatanda böyrək çaşmaları yolundan əziyyət görürlər və kör olurlar. Üzündə nəsə bir kənara çıxma deyirlər ki, nəsə stigma, kənara çıxma deyir ki, nəsə bunda bir xəstəlik var. Məyin elədik, kariyotip normal, heç bir normal, deməli, infeksiya yox, bir şey, uşaqlar sepsisdən ölmürlər, bir yaşında ölürlər. Bu, sonradan ölmə nəsə deyir bizə, Peyerson xəstəliyi, nadir gen xəstəliyi, Peyerson. Valideynlər hər ikisi eyni mutasiya, eyni gəzdirici, mutant genin gəzdiricisi və bu uşağın biz amniyosintez elədik də ananın bətin daxil dövrdə, həm də kariyotip müayinə elədik. Daşıyıcı oldu, uşağı doğdu. İnandırım sizi ki, elə bir sağlam, ömründə sağlam uşaq dünyaya gətirməyən bir ananın xoşbəxtliyini görmək biz ginekoloqlar üçün nə qədər böyük şərəfdir. Biz bəzən kövrəli və dağılıyırıq da, doğrudan da çox belə qürur verici bir şey oldu ki, ata uşağı əlində götürmür. Ola bilərmi ki, deyir, mən sağlam uşaq aldım bucağıma. Bizim nə xoşbəxtlikdir. O mənə 08, son 08 nömrəsi telefonla zəng gələndə mən bilirəm, yenə təşəkkür məktubdur, yenə təşəkkür sözləridir. Bizim də təşəkkür sözünə ihtiyacımız var. Amma belə uğurlu nəticənin olmasına görə biz genetiklara 1000 dəfə təşəkkürümüzü bildiririk. Bir də bizim səhvimiz nədir? Pre-analitik mərhələdə, analitik mərhələdə heç vaxt da özümüzü üstün tutmamalıyıq, həmkarlarımızla məsləhətləşməliyik. Mütləq biz istiqamətləndirmək eləməliyik ki, doktor, mən bu şeydən şübhələrim, bəlkə sən də nəsə deyəsən. Hətta olub bu dəfələrlə mən İlahi xanıma yenə də telefonla məsləhətləşməyimiz az imişkən bir sumka xəstəlik tarixi yığıb gətirmişəm, onun vaxtını almışam, demişəm, oturaq bunu bilə məsləhət. Harada səhvi buraxmışıq ki, birdən hamilə qalar problem yaşamaq. Ümumiyyətlə, bu cəhətdən də əslində pasiyentin tələb etməyə ixtiyarı var. Yəni, sən haradasa nəyəsə buraxmışsan, sən az bir məsləhətləşməlisən. Bəli, düzgün diaqnostika, düzgün müalicə. Bəli, belə bir maraqlı situasiyalar olur. Mən bir dəfə inşallah bunları gələn xəstəlik tarixi şəklində də gətirəm. Çox maraqlı bir tarixçələri var. Hərəsi bir
nədir? Yazsam bir epopeyadır. Hər hansı çox maraqlıdır tarixçilərə. Çox sağ olun, Arzu xanım. Arzu xanım, siz də bizə bir balaca məlumat verərsiniz. Demək ki, ümumiyyətlə, genetik testlər bayaqda bulunduğu kimi çox güzel almamışdır və müraciət edən cütlüklər adətən belə deyə müraciət edir və onlara çox böyük qaranlıq qalan məsələlər olur, suallar olur ki, genetik testləri verdikdən sonra mənim nələr gözləyir, hansı nəticələr gözləyir, yəni burada yanlışlıqlar mı, yoxsa yəni onlara hansısa, əlbəttə ki, bir həkim üçün pasiyentə sənin körpən qüsurludur, bunu tələb etmək lazımdır. Bu kimi söhbət demək çox çətindir, amma təbii ki, bu hallarla da qarşılaşırsınız və pasiyentləri nələr gözləyir, onlar bu halları necə qarşılayırlar? Ümumiyyətlə bizim yanımıza xəstə gələndə, yəni biraz xəstələr elə bilirlər ki, yəni həkimdən hər bir şeyə qadirdir. Tutaq ki, həkim amniosintez elədirsə, amniosintezin cavabında uşaq sağlam uşaq çıxırsa, burada xromosom anomaliyası tapılmadısa, deməli burada heç bir problem yoxdur. Amma biz bilirik ki, amniosintez zamanı biz tutaq ki, əsas xromosom xəstəlikləri var ki, tutaq ki, trisomiya 21 Down sindromu, trisomiya 18, trisomiya 13, patolog Edward, bunlar yoxlanır. Yəni bütün biz xromosom gen xəstəliklərinin hamısını biz amniosintezə yoxlamırıq. Biz indi daha ondan da daha yaxşı üsullar var. Məsələn mikroRNA testi. O məsələn mən bir xəstəmdə olmuşdu. Evdə ki uşaq pişik miyolusu ilə o sindromu ilə doğulmuşdu. Və onu biz ora başa saldıq. O yəni amniosintezdə yəni adi xromosom anomaliyası versə çıxmayacaq, amma o mikroRNA-da o təsdiqləndi. Yəni ki uşaq sağlamdır və biz onu dünyaya gətirməyə kömək olduq. Yəni sağlam uşaq dünyaya gəldi. Evdəki uşaq sindrom uşağıydı. Amma məsələn, elə xəstəliklər var ki, hətta ekzon sekanslama ilə də alınmır. Bilirsiniz, turizon tapa bilmirik. Amma xəstələri biraz... siz bu genetik ümumiyyətlə xəstələr haqqında təkcə həkimlər arasında yox. Yaxşı olar ki, bütün maariflənsin ictimaiyyətdə, televiziyada. Yəni, insanlar nə qədər bunun haqqında çox bilsələr, bizim də işimiz bir o qədər daha rahat olar. Məsələn, indi, məsələn, əvvəllər biz... Tutaq ki, bir 10 il bundan qabaq xəstələrə deyəndə ki, gəlin sizdən tarama testləri götürək, hamiləlik vaxtı, ikili tarama, törtlü tarama, Down sindromu, deyirdik ki, yox, ay doktor, ona nədir, biz onu yoxlamaq istəmirik. Məsələn, bizdə elə bir şey yoxdur qohumlarda. Amma indiki xəstələrə, indiki gələn, məsələn, də axırmada olan xəstələrə, hə, deyəndə ki, biz ikili tarama testi yoxlamalıyıq, siz 12 həftədə gəlin, məsələn, varafliks ona yoxlanmalıdır, ultrasəs müayənəsi olunmalıdır, skrining olunmalıdır, artıq xəstələr daha məlumatlıdırlar. Hə, biz bilirik, mütləq uçarlıqda gələcəyik, siz bizi yoxlayacaqsınız. Baxırsan ki, indi get-gedə, yəni maariflənmə artdıqca, yəni xəstələr daha tez razı olur bu testlərin verilməyinə. Və yəni, bu maariflənməni, yəni ki, nə qədər biz çoxalsaq, özəl insanlar arasında bu daha yaxşı olar. İkincisi də ki, məsələn, bizim yanımıza o qədər olur ki, xəstələr gəlib, onların evdə uşaqları var, uşaqları ölüb. Məsəl üçün, deyir ki, mənim onların tıxan hanımiyyətlidir, məsəl üçün, uşaq doğulur, bir yaşa çatmır, qalmır və genetikdən, bilmir ki, bu genetikdən qalmır, infeksiyon xəstəlikdən mi qalmayır, tutaq doğuşa travma keçirib mi qalmayır, heç bunu özlə bilmir, eləcə gəlir ki, mənim 2 ya 3, hətta mənim yanıma xəstə gəlmişdir ki, 3 dəfə keysəliyə əməliyyat olmuşdu. Uşaqlar da tam vaxtında doğulur, amma heç bir uşaq qalmır. Yəni, qadın gəlib 3 keysəliyə əməliyyatından sonraki vəziyyətdir. Yəni, sağlam uşaq evdə, ümumiyyətlə uşaq yoxdur. Uşaqların heç biri hamısı tələb olur. Yəni, belə deyək ki, birinci maarifləndirmək lazımdır ki, ən yaxşı sənətçilərdən, əgər o uşaq tələf olursa, yəni tələf olmamışdan qabaq, birinci ondan yaxşı olar ki, qan analizi götürülsün. Məsələn, qan analizi götürülsün və yaxud da ki, əgər tələf olubsa, heç olmasa o daban dərisindən, məsələn, müəyyən bir kiçik hissə götürmək yaxşı olar ki, biz onu sonra araşdıraq ki, görək orada hansısa bir xəstəlik varmı, yoxmu. Yenə sağ olsun bu Afkin laboratoriyasında, məsələn, biz bir neçə xəstənin, məsələn, doğulanda tutaq ki, uşağın, onların imkanı olmayıb bu testləri yoxlamağa. Testlər bahalı testlərdir. Amma xüsusi probiotikalarda saxlanılır soyulucuda. Yenə xəstənin aç familiyası doyurur. Deyəsən, lap az bir 20 manat falan belə bir, çox belə az bir miqdarda ermədlərlə o uzun müddət saxlanır. Xəstənin, məsələn, indi imkanı yoxdur. Bir ildən sonra yoxlayaq, məsəl üçün, o analizi. Hə, yəni, belə saxlamaq mümkündür. Yəni, biz bunu maarifləndirərdik ki, nə olardı? O, yəni, ginekologların özləri arasında maarifləndirmək lazımdır ki, tutaq ki, sizdə uşaq doğulub dünyaya gəlib və o uşaq qalmayıb. Hansısa bir metabolik xəstəlikdən qalmayıb bu və yaxud da nədənsə qalmayıbsa, yəni, siz genetik xəstəlikdən şübhələnirsinizsə, heç olmasa onun davran dərsindən və yaxud da qanından, sağlısa qanından analiz götürüb saxlaya bilsəydiniz, biz, yəni, sonrakı addımlar üçün çox rahat olar ki, biri var ki, biz
bilmədiyimiz bir şey axtaraq, bir də bəlkə bildiyimiz bir genetik xəstəliyi araşdırardı və onu tapmaq bizə daha rahat olardı. Hətta məsələn xəstələr gəlir ki, neçə dəfələrlə olur ki, məsələn abort olubdu, inkişafdan qalıb. Bir dəfə də abortun xromosom yəni abort materialına korrektivləşmə olmayıb. Yəni eləcə yəni təmizlənib deyil, heç ginekoloq məsləhət görmür ki, bunu biz abort materialı korrektivləşməsi olsun. Yəni belə yəni ginekoloqları tax ki və ya da ki elə insanların arasında belə bir bu cür yəni genetikə aid tədbirlərin olması çox yaxşıdır ki, yəni maarifləmə artsın ki, yəni bizim də işlərimizə kömək olsun. Məsələn hamiləlik vaxtında da biz tutaq ki, yoxluyuruq tarama testlərini, 2-li, 3-lü, 4-lü tarama testlərini yoxluyuruq. Əgər tarama testlərində və ya ultrasəs müayinəsində hər hansı bir dəyişiklik varsa, biz əlavə NIP testi, qeyri-invasiv testi, çox vaxt NIP testini daha üstün hesab edir xəstələr, çünki burada düşük təhlükəsi yoxdur. Amnesintezdə bir balaca, yəni nə qədər az bir faizlə olsa, hamiləliyin düşük təhlükəsi olduğu üçün, yəni NIP testi və yaxud da ki, amnesintez testindən istifadə olunur. Yəni ki, mütləq detallı UZI, UZI çox vacibdir. Yəni UZI-də məsələn məndə bax bir xəstə var indi hal-hazırda. Onda testləri normal oldu. Bir də 4-lü tarama testində cut-off dəyəri yüksək çıxdı. Mən onu NIP-də göndərdim. NIP testində heç bir problem çıxmadı. Amma qadının 24 həftəsindən sonra double bubble sindromu, yəni 12 barmaq bağırsağın stenozu var. Yəni biz bildiyimizə görə 12 barmaq bağırsaq stenozu əksəriyyət vaxtı xromosom anomaliyalarından bərabər yaranır. Və bax bizim bax belə bir yəni indi çətinliyə düşdük ondan sonra. Yəni düzdür, UZI-lərdə başqa bir heç bir narahat, UZI-də başqa bir qüsur görmürük. Ancaq biz 12 barmaq bağırsağın atreziyası deyil, stenozu dağılmasıdır. Amma yenə də yəni qadın da narahatdır. Ümumiyyətlə, ailələr biraz, mən sizə deyim ki, bu tarama testlərində biraz dəyişiklik olanda ailələr çox narahat olurlar. Yəni, emosional da onlara biraz başa salmaq lazımdır ki, bu tarama testində tutaq ki, nəsə bir dəyişiklik varsa, bu o demək deyil ki, sizdə 100% xəstə uşaq var. Məsələn, 4-lü tarama testinin özü, endokrin patologiyası olan xəstələrdə dəyişiklik ola bilər. Xüsusən şəkərli diabeti olan xəstələrdə. Məsələn, bu o demək deyil ki, tarama testində dəyişiklik var. %100 səndə yəni yanaşı ultrasəs müayinəsi də olmalıdır. Ehtiyac olarsa NIP və ya amnesintez olunmalıdır. Yəni biraz bunları hazırlamaq lazımdır. Yəni bəzən deyirsən sənin tarama testində problem çıxıb, onu çox ağır qarşılayırlar, evdə söz-söhbət olur, qadın ağlayır, nə bilim, hamiləlikdə çox narahatçılıq keçirdir. Yəni bunları biraz daha uyğun şəkildə maarifləndirmək, yəni hamı üçün daha yaxşı olar. Çox sağ olun. Dəsə, mən çox danışmıyorum. Amma mən auditoriya görəndə özümdə lazım deyirik, danışmaq istəyirəm. Deməli, mən yolda həmkarımın fikrindən həmşəriyəm, amma ikili tarama testinin nə qədər vacib olması, yəni çox-çox vacib olması pasiyentə deyilmi? İkili tarama testi yaxşı şeydir. Amma ikili tarama testindən sonra 3-lü, 4-lü tarama testi yoxlamağa, uzaq baş alfa beta protein yoxlamağa və ya da integre testlə şübhəli variantda gedərəm 3-lü, 4-lü tarama. Əgər pasiyent ikili tarama testindən sonra problem çıxacaqsa, amniosintezi getməyəcəksə, o taramanı etməyin heç bir əhəmiyyəti yoxdur. Onu pasiyentə izah etmək lazımdır. Belə ikili tarama testindən sonra təkrar NIP testinin verilməsi də əhəmiyyəti yoxdur. Və yaxud da NIP də verim, 4-lü taramanı verim, 3-lü taramanı verim, heç bir əhəmiyyəti yoxdur. Çünki hamısı riskləri hesablayır. 4 NIP testi bir dənə xromosom 21-ci xromosom üçün saniyəsini 98-99% alı yüksək tezliyini göstərir ki, ola bilər. Ya da 1-2% də olur. Amma digərdə onların yəni effektivliyi göstəricisi aşağıdır. Yəni bəzi Türk ədəbiyyatlarında bu alqoritma, Kanada dayanan alqoritmalarda, Kanada Universitetinin Sakopun göstəricilərində göstərirlər ki, hətta ultrasəs müayinədə damar kələfində genişlənmələr, kistalar, göbək damarının, göbəkdə iki damarın olması, əgər tək rast gəlinirsə, get, şübhə varsa get, 4-lü taramanı elə, yoxsa lazım deyil, yəni onarmanı bir variant kimi dəyərləndirilə bilər. Bir də çox maraqlıdır, Arzu xan da dedi, uşaq qüsurlu olanda mütləq həkimlərimizin səhvidir. 8 uşaq itirəsən, 8 il ailəli olsan, uşaqlar da böyük müddətlər 4 ay, 5 ay, 6 ayda süni doğuşa gedər. Cəmi onlardan ikisi inkişafdan qalmış hamiləlik erkən müddət, birinci trimestrdə olar. Bir dəfə də bu
valiyə təklif olunur ki, gəl bunu bir xromosom anomaliyasına görəyəm. Qız oturanda dərhal mənim gözümü çəkdi onun qısa boyunu olmasın, saçın, alının tüklü hissəsinin, boyunun tükünün aşağıdan başlaması, qulaq seyvanın aşağıdan başlaması. Bu nəsə deyirdi. Məsələn, ona görə pasiyenti danışdırmaq lazımdır. Arkoya bənzər, günbəzə bənzər, sərt damağın olması. Bu nəsə dedi bizə. Biz onların karyotiplərini yoxladık. Birinci etap, heç bir müayinə aparmadan karyotip müayinə gibi. Qızda 3 kromosom patologiyası, oğlanda da 2 kromosom. 8 uşaq itkisi, bu artıq birbaşa, heç bir şey fikirləşmədən sünni alınma. Reproduktiv, köməkçi reproduktiv texnologiya. Orada əgər sağlam embriyon alırsa şükür. Almırsa donor yumurtası və ya qız donor spermas. Başqa yolumuz yox. Görürsünüz, yollarımız qısaldı, artıq xərclərdən canımız tutardı. Valideyn ağlayır ki, mən 8 ildir bəs qapı-qapı gəzirəm, bunu niyə yoxlamayırlar? Yəni ona görə bir detallı uzi də yaxşıdır, detallı müayinələr də yaxşıdır. Bir detallı müayinə edən həkim də yaxşıdır. Yəni hər həkim danışdıra bilər. Gülgər xanım, siz bizə məlumat verə biləcək mi? Necə şərh olur bu testlər? Yəni biz testlərin nəticəsi, təbii ki, birinci o ailənin ginekoloq tanıdığına görə ginekoloq müəyyən bir nəticəni nəticə çıxıbsa, müsbət nəticə çıxıbsa, onun nə kimi sindromla qarşılandığı və gələcəkdə nə kimi fəsadların olacağını məlumatlanır. Amma tək özü yox, həm də eyni zamanda genetik həkimə də yönətməlidir. Genetik həkimin də konsultasiyası da olmalıdır və birgə məsləhətini bildirilməlidir. Sonra ikinci mənfi nəticə çıxa bilər. Mənfi nəticə o deməkdir ki, yəni bu patologiya yoxladığımız hansı patologiya orada aşkarlanmamışdır. Amma o deməkdir ki, digər heç bir xəstəlik halında olmaya da bilər. Və üçüncü daşıyıcı. Daşıyıcı çıxarsa isə bu yəni gələcəkdə həmin xəstənin nə cür planlaması, yəni nə cür istiqamət vermək lazımdır. Məsələn, hansı xəstəliklər göstərə bilərsiniz? Çox rast gəldiyimiz. Əgər daşıyıcı məsələn uşaqda çıxıbsa, bunun hamiləliyini sonlandırılmamasına biz məsləhət bilirik. Və gələcəkdə də ailə həyatı quranda mütləq yeni sağlam insanla ailə qurmasına diqqət yetirilməlidir. Çox sağ olun. Baxın, daha çox təcrübənizdə hansı xəstəlik, genetik xəstəliklərlə qarşılaşdı? Yəni Azərbaycan Talasemiya ilə müxtəlif.